vaxtınız xeyir dəyərli izləyicilər. Günün ən mübahisəli bir məsələsinin ətrafında danışacağıq. Günün ən mübahisəli məsələsi də yəqin artıq hər kəs bilir, şəhid general Polad Həşimovla bağlıdır. Bu günlərdə onun anasının çox sərt bir açıqlaması oldu və Polad Həşimov məsələsi bir daha gündəmə gəldi. Hərçənd o şəhid olandan indiyə qədər onun ətrafında əfsanələr, ona sevgi, məhəbbət bildiriləri bir an belə səngiməmişdi. Amma zaman-zaman bu cürdə qabarıq hadisələr baş verir və Polad Həşimovla bağlı, onun ətrafında cərəyan edən hadisələrlə bağlı onunla xeyli müddət bir yerdə hərbi xidmət keçmiş sabiq hərbi qulluqçu, zabit, Qarabağ qazisi Elvin bəy Cahangirovla danışacağıq. Elvin bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Qənimət bəy. Sizi vəzirlərdən salamlayıram. Təşəkkürlər. Deməli, bu son açıqlama məsələsini hələ qoyuruq bir qırağa. Ümumiyyətlə, baxın, Polad Həşimov bir fenomen olaraq Azərbaycana əlbəttə o şəhid olduqdan sonra bu qədər geniş şəkildə tanındı. Amma belə hesab edirəm ki, həmin zamana qədər də orduda Polad Həşimov, general Polad Həşimov bir kultu falan varmış kimi belə görünür. Elədim, yəni siz ondan bir yerdə xidmət eləmişsiniz, onun xidmət elədiyi hərbi hissədə və bütövlükdə orduda ona simpatiya, indiki sevgiyə uyğundur mu? Vardı mı yəni belə bir məhəbbət? Qənimət bəy, bir daha salamlayıram sizi və tamaşaçıları. Ümumiyyətlə, Polad Həşimov barədə danışarkən ilk növbədə, yəni geniş ictimaiyyət, geniş cəmiyyət, bütövlükdə Azərbaycan xalqı onu şəhid olandan sonra daha çox tanımağa başladı. Lakin Polad Həşimov hərbi xidmətdə olarkən demək olar ki, bütün ordu onu tanıyırdı. İndi təbii ki, hamının tanımağı qeyri-mümkün idi. Hərbi qapalı bir deyək ki, qurum olduğu üçün orada baş verən proseslər qapalı qalır. Amma Polad Həşimov hərbidə olarkən doğrudan da bir kult idi. Yəni Polad Həşimov hərbinin simvoludur. Çox adam yəni, deyir ki, ordunun daxilində ona bir sayğı və sevgi var idi, eləmi? Bəli, səmimi sayğı və sevgi. Yəni biri var ki, hərbi nizamnamə qaydalarına uyğun olaraq, yəni təbii ki, aşağı rütbəli rəis, böyük rütbəli rəisə sayğı göstərməlidir. Bu heç bu hərbinin hierarxiyasıdır. Lakin səmimiyyətdən qalandı. Yəni ki, orduda yəni Polad Həşimov qədər səmimi bir hörmət olunacaq, səmimi bir sevgi, ikinci bir zabit olmayıb. Yəni çox adam bunu bağlayır, onu şəhid olandan sonra, çox adam bağlayır aprel döyüşlərindən sonra, ondan qat-qat əvvəl. Yəni bu insan leytenant rütbəsində orduda xidmət eləyəndən elədikdən sonra, yəni belə deyək, ordu ki, orduda. Ondan etibarən yəni bu insan özünə öz nüfuzunu, öz hörmətini, öz zəhməti ilə qazanıb. Yəni bu insan onun anası təsadüfən demir ki, mən 3 sümə işləyərək böyütmüşəm. Təbii ki, bu cür böyüdülən övlad, yəni təbii ki, öz anasının bu cür zəhmətlə böyütdüyü bir insan, təbii ki, gəlib orduda zabit olandan sonra həmin reaksiyonu da öz tabiçində olan şəxslərə qarşı verəcəkdir. Yəni bu insan elementar bir faktdir. Hərbi hissə komandiri olub, çox böyük rütbəli bir şəxs olub. Hərbi hissənin demək ki, tərkibində 2000-3000 nəfər yaxın şəxsiyyət olur. Yəni bu adam özü əsgərin ayağına gələn adam olub. Posta xidmət edən əsgərin. Yəni bu səmimiyyətdən doğan yəni bir istək olub. Özü əsgərə bu insan bazarlıq edib. Yəni çox bu barədə yəni danışmaq olar, lakin hələ qısa yadıma düşənləri deyirəm. Onun üçün də Polad Həşimov haqqında yəni mən hesab elədim ki, bu gün susmaq yəni olmaz, qətiyyən olmaz. Mən də burdan düz indi hərbidə xidmət edən zabitlərin bir seçim müsahibə verməyə ehtiyacı yoxdur. Biraz da qanunları sərtləşdirdilər. Lakin təxris olan zabitlərdən, ehtiyatda olan zabitlərdən çox-çox, hətta mən indi böyük rütbəli zabit olmamışam. Yəni Polad Həşimovdan yəni baş leytenant olmusunuz da elə bildiyim. Bəli, bəli. Polad Həşimovla CNC-nə xidmət edən zabitlər var ki, bugün bir çoxu ehtiyatdadır, bir çoxu, məsələn, Mübariz Rzayev bu gündən ehtiyata buraxıldı öz istəyi ilə. Çox istədim o danışsın Polad Həşimov haqqında. O da generaldır mı? Bəli, general mayor, 3-cü ordu korpus komandiri vəzifəsində idi. O barədə danışarıq, biraz müəmmalı səbəblər oldu təxris olmağının ordudan. Yəni bu barədə danışarıq. Yəni əlində konkret faktlar var ki, bu barədə. Nə üçün təxris oldu? Yəni nə görür? O barədə də mən soruşacağam açığı, çünki bu Mübariz Rzayev ilə bağlı məndə də bəzi məlumatlar vardı. Amma gəlin bir qədər tələsdirməyək söhbəti. Buyurun. Nə idi Polad Həşimovun fərqi başqalarından ki, məhz ona bu qədər sevgi vardı? Əlbəttə bu başqaları ilə müqayisədə fərqləndirilən bir keyfiyyətdir ki, bir general lap son mərhələlərdə olub da, ondan əvvəl də polkovnik, nə bilim, mayor və bu rütbədə olan bir zabitə niyə orduda bu qədər böyük bir sevgi olmalı idi?
Bu sevgili Qənimət Bey haqqında tam səmimiyyətindən deyim, günlərcə, həftələrcə danışmaq olar. Lakin mən qısa olaraq bu sevginin yəni bir cümlə ilə izah edeyim, bir cümlə ilə. Yəni bütün dünyanın aparıcı, fəlsəfi, siyasi, istənilən xətti bu cürdür, ədalət. Yəni Polad Həkimovun ədaləti ona olan sevgiydi. O heç kimə qarşı deyə deyim, xüsusi imtiyaz etmirdi, heç bir hərbi qüdsə qarşı xüsusi deyə deyim sizə, belə qayğı göstərmirdi. Yalnız nizamnamə qaydalarında tələb edirsə, bu adam onu edir, ədalətlə. Və biraz da öz daxilində olan sevgiylə. Yəni bu insan ucaldan bu sevgiydi. İndi bu günlərin Polad Həşimov kimi orada digər zabitlər də var. İndi biz gərək onlar da şəhid olar ki, onlar haqqında danışaq. Yəni bizdə biraz psixologiya bu cürdür. Yəni amma mən yəqin ki, zabitlər məndən inciməzlər. Birincisi Polad Həşimov. Yəni bu insan general-mayor rütbəsi alarkən mən ağlayan zabitlər görmüşəm sevincindən. Heç buna ümumiyyətlə yəni bununla xidmət eləməyən zabitlər hətta. Yəni bunun tabi içində olmayan zabitlər var ki, bu adam general alarkən hətta göz yaşlarını saxlaya bilmirdilər. Şəxsən mən özüm sevincindən oturdum və deyirdim nəhayət ki, ədalət öz yerini tapdı. Yəni nəhayət ki, hamı bu yəni bu cümləni deyirdi. Rütbə alarkən, silahlı qüvvələr günündə səhv eləməmsə rütbə alındı bu 2019-cu 18-ci ildə. 2019 ben neye göre 19, bəli, yok ola bilər yanılarım 19-cu. 2019 yani özünün hizmet etmediği hərbi hisselerde bile tanınan bir zabit olup Polad Polat Həşimov Həşimov. bütün ordu tanıyır. Bu adam hərbi hissə komandiri olub. Bu adam toplantılara çağırırlarmış. Müdafiə Nazirliyinin toplantılarında. İldə bir dəfə hərbi hissə komandirlərinin toplantısı olur nazirlik səviyyəsində. Bütün hərbi hisslərin hərbi hissə komandirlərinin xidməti maşınları var. Bu təbiidir. Polad Həşimov avtobusla gəlirdi. Yani, siz təsəvvür edin bu cür insana necə sən hörmət, sevgi göstərməyəsən. Bey, belə Elementar mən... bir onun hakkında haradasa mən oxumuşam, bilmiyorum ne derece esaslıdır, esassızdır ki onun yubadılıp hərbi rütbelerinin artırılması prosesinde bir problemler olup diye bir şeyler vardı, okumuşam. Dəfələrlə bəy Polad Həşimova qarşı haqsızlıqlar çox böyük olub. Yəni Polad Həşimov ən azı şəhid olduğu günə qədər mən nəzərdə tuturam. Şəhid olduğu günə ən azı korpus komandiri vəzifəsində olacaq bir şəxs idi. Halbuki korpusun ikinci şəxs idi, korpusun gələcək rəisi idi. Hələ mən minimum yəni bu insana verilən qiymət deyirəm. Ən azı korpus komandiri olmalı idi Polad Həşimov. Çox ona qarşı haqsızlıq var. Polad Həşimovun dəfələrlə yəni ki, necə deyərlər, belə açıq deyək ki, ordudan bezdiyi, haqsızlıqların bezdiyi vaxtlar olub. Sadəcə çox iradəli, dəmir iradəyə malik bir insan olub. Fikirləşib ki, mən yəni dözəcəm, gələcəm vaxt olacaq vəzif, yüksək vəzifələrə, hamısına bunların son qoyacağım. Və doğrudan bu cür idi. Yəni sistem bu cür qurulurdu. Polad Həşimov hər dəfə vəzifəsi qalxdıqca, rütbəsi qalxdıqca, yeni-yeni vəzifələrə gəldikcə, öz olduğu yerdə inanılmaz bir sistem yaradırdı. Mən hətta deyirəm, ideal bir sistem yaradırdı. Bu gün onun, yəni onunla xidmət etmiş minlərlə əsgərlər var, zabitlər var. Yəni ki, məni şəhərlərdə mənə dəstək verəcəklər, mən milyon faiz bilirəm dəstək verəcəklər. Adam bir simvol idi. Adam olduğu yerdə, hərbi komandir olduğu hərbi hissələrdə sistem yaradırdı. Elə bir sistem yaradırdı ki, vətəni sevməyi öyrədirdi insana. Hamı Allaha yalvarırdı ki, Polad Həşimov bizim hərbi hissəyə gəlsin, bizim hərbi hissənin komandiri olsun, biz də bir ağ günə çıxaq. Bu Şəxsən mən özüm bu cür düşünmüşəm. bir kıskançlık yaradabilirdi mi ona karşı bu tür Təbii ki bəy, təbii ki bəy, qısqanlıq nədir? Hətta bəy, bu Polad Həşimovun belə deyək də, dırnaqarası ən bir mənfi cəhətdə bu, necə zəif cəhəti bu idi ki, dırnaqarası mən qeyd edirəm. Yəni, götürmürdü gözləri. Ordu istiqamətlərə bölünmüş bir qurumdur, böyük bir qurumdur. Yəqin ki, çoxlarına sirr deyil, 5-ci kolon deyilən bir şey var. Bu faktların da sübut olundu ki, kimlər dayanırdı, kimlər dayanırdı hətta bu günlərim. Təbii ki, bu insanlar Polad Həşimovu daima qara-qara izləyirdilər. Yəni bu adamı zəif bir tərəfini axtardılar ki, elementar mən sizə bir fakt deyim. 2013-cü ildə sizin də xatirinizə gələr. Ceyhun Qubadov adlı bir əsgər həlak olmuşdu. Murovdağ istiqamətində 191 saylı hərbi hissədə Evet, həlak evet, evet. olmuşdu bu zabit əsgər üzr istəyirəm. Bu Polad Həşimovun hərbi hissə komandiri olduğu hərbi hissədir. Orada hərbi hissə komandiri idi Polad Həşimov. Korpus komandiri Rövşən Şporov idi. 3-cü korpusun komandiri. Amma indi həbsdə olan Rövşən Şporov. Həmin vaxtı gördünüz ki, böyük cəmiyyətdə ajitasiya yarandı, əsgərin ölümü ilə bağlı bir çox faktlar gizlədildi. Bütün hamı günahkarlar qaldı kənarda, rütbəsi alınan Polad Həşimov oldu. Yəni Onda polkovnik. ha Polat Həşinov o hərbi hissədə xidmət edirdi, elə mi? Bəli, xidmət edirdi. Hərbi hissənin komandiri idi. Yox, Həmin hərbi hissənin komandiri olub. korpus komandiri değildi, hərbi hissə Korpus komandiri. komandiri Rövşən Şporov idi həmin vaxtı. Səfər Əbiyev xatırlayırsa Rövşən Şporova töhmət verdi. Rütbəsi də Polad Həşimovun alındı.
Hatta həmin vaxt Onda hansı rütbəsi alınan rütbəydi Polad Bey, Polad Bey? polkovnik leytenant rütbəsində tərbiyəçi komandir idi. Alındı, mayora indirildi, elə mi? Bəli, rütbəsi alındı, yəni ki, bir pilli aşağı rütbəsi endirildi. Biz hərbi termini alındı deyil, rütbəsi endirildi bir pilli aşağı, mayor oldu. Amma buna baxmayaraq, hamı ona yenə də polkovnik leytenant deyirdi. Hətta Rövşən Kiborov özü də. Ona hamı cənab rütbəsi alınmış bir şəxsə, ona hörmət alarmaq, hamı general polkovnik leytenant deyirdi. Özü də yəni deyirdi ki, bu rütbə vəzifə gəldi, gedərdi. Əsas bizim xidmətimizdir, insanlığımızdır. Sabah biz bununla əz qoyacağıq. Dəfələrlə həmişə deyirdi və bu insan rütbəsi alındı. Heç bu insan bir qram yana bundan narahat olmadı. Güləri, səmimi. Bütün hərbi hissə hamısı kövrəlmişdi bir dənə bu insandan başqa. Yəni deyirdi bu belə şey gör narahat olmuyor. Cənab baş leytenant bir söz də soracağım sizden. 2017-ci ilə bağlı o vaxt hərbi xidmətdə olmuşdu, değil mi? Bəli, 2017-ci il. hərbi xidmətdə olmuşam. Tovuz istiqamətində hərbi Yani xidmətdə Polat olmuşam. Həşimovun olduğu hərbi hissədə. Yox, o 2017-də artıq Polad Həşimov, belə deyim, 2016 aprel döyüşlərindən başlayıb. Polad Həşimov 2-ci ordu korpusunda, 1-ci ordu korpusunda hərbi komandiri muavini idi. O... Rütbəsi polkovnik rütbəsində. Aha, ondan sonra aprel döyüşlərindən sonra Polad Həşimovla rəhbərlik arasında bir sıra, yəni ki, deyək ki, ziddiyyətlər yarandı. Hətta Polad Həşimov anası da qeyd elədi. İndi ondan sonra istefa deyil. Əslində hərbi qulluqçu istefa vermək kimi bir hüququ yoxdur. Yani hele səlahiyyəti yoxdur. Amma təxsis olmaq kimi bir səlahiyyəti var. Yəni Polad Həşimov təxsis olmaqla bağlı raportunu vermişdi Müdafiə Nazirliyinə. Və məhz onu mən deyirəm ki, Bu ne vaxt olmuştu? mən bu olmuşdu 2016-nın aprel döyüşlərindən sonra. Ha, Onda təxsis polkovnik olunması ilə bağlı ərizə vermişdi ki, yəni hərbi komandirin belə deyək, üçüncü muavini idi. İkinci muavini hərbi komandirin qərargah rəisi sayılır. Bu üçüncü muavini idi hərbi komandirinin. Onda yəni ki, üzr istəyirəm korpus komandirindən. Bağışlayın, səhv saldım. Korpus komandiri. Həmin vaxt korpus komandiri Hikmət Həsənov Hikmət idi. Bu general Həsənov Hikmət. Birinci Bərdə korpusunun Mən elə komandiri. belə baxıram, ortalıqda nə qədər generallar var, onların hamısı Polat Həşimovun komandiri olub, deyəsən. Ümumiyyətlə Çünki hərbi Rövşən ümumiyyətlə Əkbərov da onun komandiri olub, Hikmət bəli. Həsənov da onun komandiri olub, onun kimi belə bir qəribə bir Çünki təşkilat yaranmış. orduların sayı yani ki, azdı az olduğuna görə. Yəni böyük rütbəli şəxslər tez-tez bir-birinin rəisi olurlar. Yəni belədir ki, artıq vəzifə pillələri qalxdıqca istərsiniz məsələn böyük rütbəli şəxslər bir-birinə tez yəni ki, ünsiyyətli olurlar. Belə deyək, bir-birinin tabeçisində çox olurlar. Yəni belə bir şey olmuşdu. Ondan sonra Polad Həşimov yani gəlib Müdafiə Nazirliyinə ora yani bu mən dediklərimi ümumiyyətlə Qənimət bəy bir yaxud dedim tam faktlarla sübutlarla yani deyirəm. Nəyə görə deyirəm? Çünki bunlar olmuş əhvalatlardır. Yani bunu mən mesela, bu gün bəlkə də sübut edə bilmərəm. Amma sabahlarım yani bilirəm ki bunlar düzdür. Sabahlarım hansısa bir başqa ortaya faktlar çıxanda mən dediklərim tam həqiqət olduğu bilinəcək. Ondan sonra yani ki Polad Həşimov təxris olmaqla bağlı raportu verdikdən sonra bu təxris olunmadı. Onun üçün mən yani deyirəm ki, bizim beynimdə olan fikirləşirəm ki, təbii ki mənim şəxsi qənaətimdir. Həmin vaxtı yüksək eşalonlarda Polad Həşimov konkret müdafiədən qüvvələr olublar. Hətta ona söz veriblər ki, sən səbirli ol, cinan, sənin üçün hər şey yaxşı olacaq. Təbii ki, bunu 5-ci kanal heç vaxt eləməz. Yəni, bunu eləyən başqa bir qüvvə olub, hakimiyyət komandasında, yuxarı eşalonlarda. İndi mən onun adını bilmirəm hansı qüvvə olub. Amma yəni ki, çox cümanın bilindi ki, 5-ci kolon deyildi. Ona yəni ki, əks olan qüvvələrdir. Və Bəy, bir siz neçə bir... qalın bu 5-ci kolon, 6-cı kolon söhbətlərini buraxın geçsin o tərəfə. Bunlar bu Yox, indi bu... Bəli. propaganda çox adamın başını yeyib. Yoxdur bəy, elə bir şey 5-ci, Ola bilər, 6-cı. ola bilər. Mən indi Bunlar bəli boş-boş siyasi söhbət. təcrübə az Hə, olduğuna boş-boş görə. Yəni nə söhbətlərdir. demək istəyirəm? Mən sizdən nəyi soruşacaqdım? Deyərsiniz indi nəzərdə tuttuğunuzu da. Baxın, ilk dəfə bir neçə ay öncə, mən dəqiq tarix yadımda deyil, mənə məlumat verildi və mən də Azərbaycan xalqına öz auditoriyamı çərçivəsində məlumat verdim ki, Tərtər hadisələri zamanı işgəncə verilən adamlara verilən sorğulardan biri də Polad Həşimovun əleyhinə ifadə almaq olub və bunun üçün də çoxlu adamlara amansız işgəncələr verilib. İlk dəfə bu məlumatı mən paylaşmışam Azərbaycan xalqının qarşısında. Sonra da təsdiqləndi. Sonra da gerçək adamlar artıq özləri çıxıb başladılar danışmağa ki, bəli, bizə işgəncə verilib. Polad Həşimovun da bu həmin o prosesə qatılması məqsədi ilə ifadələr almaq istəyiblər. O zamanlar söhbət 2017'den gelir. Mən ona görə 2017 söhbətinə qayıtdım. Orduda belə bir söhbət gəzirdim ki, Polad Həşimova qarşı da ifadə almaq istəyirlər filan bu Tərtər hadisələrinin gelişində. O zamanlar bəli, mən tam səmimiyyətimlə yəni deyim. Həmin vaxtı yəni belə deyək ki, mənə çox böyük təzyiqlər olub. Yəni nə ilə bağlı bu təzyiqlər? Həmin söhbətdə yayılan vaxtım heç kim ümumiyyətlə yəni bu insanları müdafiə edə bilmirdi hərbidə.
Həmin adamı şəxsən deyirlər ki, sən də vətən xainisən, sən düşməni müdafiəsən. Bu cür fikirlər təbii ki, hələ bir də qapalı bir qurum olduğu üçün nə dərdivi kənarda bir kəsə deyə heç kimə deyə bilmirsən, nə müsahibə verə bilmirsən. Yəni ki, hətta mən o dövrlərdə belə, nəinki potaşım o, elə zabitlər məsələn var ki, mən inanmırdım ki, onlar yəni ki, belə vətənə xəyanət edirlər. Deyirdim, bu mümkün olan bir şeydir. Hətta o zabitlərin yerinə mən necə deyim, zamanət də verə bilərəm ki, belə bir şey ola bilməz. Həmin zabitdə həmin vaxt sorğudaydılar, işgəncədə idilər faktik olaraq. Hətta geniş məlumat yayılmış ki, öldürüblər falan. Məsələn, onlardan biri Polkovnik Pərviz Pirməmmədovdur. Hal-hazırda. O mənim şəxsən bölüş komandirim olub, mən hərbi təhsil alarkən. Çox vətənpərvər, şərəfli bir insan kimi tanımışam mən onu. Onun barəsində bir çox yəni məlumatlar yayıldı bu işgəncələrə vaxtı. Sonra da axırda məlum oldu ki, heç bir günahı yoxdur. Adam məhkəmənin qərarından bəraət aldı. Bu gün də xidmətini davam etdirir orada. Yəni mənim sözüm bir növ təsdiq olunmuş oldu. Digər məsələn mənlə xidmət edən zabitlər var ki, hamısının günahsızlığı sübut olundu. Heç birinin yəni günahı olmadı. Amma işgəncə ilə bağlı mən də eşitdiyimə görə, mənim də olan məlumatlara görə. Siz o vaxtı ordudaydınız da? Bəli, tam xidmət edirdim. Həmin vaxtı Polad Təşimov artıq mən olduğum 3-cü korpusda qərargah rəisi idi. Yəni Bərdədən gətirdiyim bir hətta mən sizə bir fakt deyim, vəzifəsi bir pillə artırılmışdı. Yəni hərbi hissə komandirinin 3-cü mavinindən, korpus komandirinin 3-cü mavinindən, korpus komandanlığı 2-ci mavini olmuşdu. Korpusun qərargah rəisi. 2-ci şəxs birbaşa. Həmin vaxtda o, yəni mən onda həmin vaxt Tovuz istiqamətində xidmət edirdim, ensali hərbi hissədə. Polad Təşimov, yəni 3-cü korpus, Şəmgil korpusun qərargah rəisi idi. Ümumiyyətlə onun yəni bağlı heç bir yəni məlumatlar deyilmirdi, yəni ki, məsələn, tutalım ki, amma mən eşidirdim ki, hər dəsə, yəni ki, belə deyək, söhbətlər gəlirdi ki, onun haqqında, onun əleyhinə ifadə almağa çalışırlar. Lakin təbii ki, bu öz təsdiqini tapmadı. Onun üçün yəni bir daha mən əmin oluram ki, həmin dövrlərdə Polad Təşimovu yuxarı eşanlarda bir daha deyərəm, müdafiə edən konkret qüvvələr olub. Yəni həmin müddətdən bir müddət sonra Polad Təşimov general-mayor rütbəsi alıb. Siz bilirsiniz, general-mayor verən ali baş komandandır. İlham Əliyev, yəni bunu məlumat vermək lazımdır. Ki, yəni o şəxsən Polad Təşimov tanımırdı. Təbii ki, tanıya da bilməzdi. Yəni adını da eşidə bilərdi maksimum. Onunla yəni görüşü də olmamışdı. Aprel döyüşləri də tərtər istiqamətində biz uğursuzluq olduğu üçün yəni ümumiyyətlə yəni Polad Təşimovun bütün zəhməti hamısı yerə vuruldu. Yəni bu insanın qiyməti layiqincə verilmədi. Aprel döyüşlərində siz vardınızmı? Mən aprel döyüşlərində xidmətdəydim, lakin aprel döyüşlərində iştirak edəməmişim. Yəni mən təmiz başqa bir istiqamətdə, Murov istiqamətində xidmət edirdim. Baxın, o döyüşlər haqqında orduda bir söhbətlər falanlar gedirdimi ki, niyə görə uğursuz olub, hansı səbəbləri var? Səbəbləri bu idi ki, həmin döyüşlər haqqında. Sonradan bu sübut da olundu, təsdiq də olundu. Bir çox hərbiçilər danışdılar bu barədə. İndi bu 2-ci Qarabağ müharibəsi sonra daha da cəsarətlənirlər bəzi insanlar Qarabağdan sonra. Daha halbuki mən onlara ki, daha əvvəl danışmalı idilər. Şəxsən məsələn mən olsam mən danışardım. Bu artıq elə bir kritik məqamdır ki, elə bir məqamdır. Dövlətin taleyi həll olunur. Burada nə rütbə, nə vəzifə, nə insanın şəxsi deyək ki, rol heç bir şey əhəmiyyət daşımır. Yəni sadəcə artıq bir məlumatı verməlisən. Dedi ki, mən təxris olanda heç nəyə baxmadım, yazdım, verdim, təxris oldum yəni, bütün faktları astım. Yəni, amma aprel döyüşləri barəsində bəli, uğursuzluqla təbii ki olub. Bunun əsas günahkarı da olub 1-ci Ordu Korpusu. Yəni 1-ci Ordu Korpusu rəhbərliyi olub. Başda Həsənov Hikmət olmaqla. Həsənov general olmaq. Bəli, yəni ona el arasında yəni Bərdə Korpusu da deyirlər. 1-ci Ordu Korpusu. Yəni bunlar faktiki olaraq xüsusi qüvvələrə dəstək verilməyib. Yəni bu sübut dolundu. Bilirsiniz ki, bir kəşfiyyatçı var, Elmar Allahverdiyev. Yəni son vaxt ondan bir yerdə hərbi təhsil almışıq, amma xidmət edəməmişik. Bir çox məqamlara artıq aydınlıq gətirir o. Yəni şəxsən həmin döyüşdə adam birbaşa iştirakçısı olub, adam da olanları deyir. Bir dəfə də çıxıb demir ki, səhv deyir. Yəni faktiki olaraq danışır. Baxırsan ki, yəni insan düz danışır. Yəni düz söz var, sonra nə demək olar ona? Onun əksinə çıxmaq olmaz ki. Əgər əks arqument varsa, Elmar Allahverdiyev tərtər hadisələrində işgəncəyə çəkilmiş adamlardan biri idi. Bəli, aprel döyüşlərinin yəni ki, qəhrəmanlarından biri olub. Böyle kəşfiyyat bölüyü komanda olub. Şəxsən onunla görüşüb prezident. Ondan sonra yəni ziddiyyət yaranıb bunun arasında. Özündə bu barədə geniş məlumat verir. Nəyi demək istəyirəm, Qənimət bəy? Bu Polad Təşimov aprel döyüşlərində minlərlə hərbiçi ölümdən xilas edib. Yəni faktiki olaraq orada milli ordu qüvvələri başsız qalanda, gənc əsgərlər belə anarxik bir formada başsız qalanda onlara rəhbərlik Polad Təşimov edib. Yəni bu adamın fotoları var. Girib uzanıb səngərdə, əsgərə səngər qazıb. Əsgərə bura baxıb həvəslənib, ürəklənibdilər. Heç olmasa yəni insanlar sağ qalıblar. Adam uğurlara qoyuram bir tərəf. Bu adam minlərlə insanı xilas edir. Bundan sonra Polad Təşimov artıq yəni ki, ordudan aralanmaq fikrinə düşmüşdü. Bu hadisələrdən sonra. Yəni ürəyi vətən sevgi ilə alışan bir insan, vətən sevgi ilə döyünən bir insan, bütün ömrünü hərbiyə qoymuş bir insan, əlverişli məqam yaranır. Yəni komanda verilir müharibə üçün, gəlir ortada belə faktlar üzə çıxır. Belə xəyanət üzə çıxır. Kim olsa ürəyi partlayır. Yəni bu adam ürəyi yanlış idi mi, yoxsa xəyanət idi mi sizcə? O mənə elə gəlir ki, təbii ki, bu adam yəni ki, bu həmin prosesdə bir xəyanət idi.
Bunu yanlış burada heç cür mümkün olan bir şeydir. Hərbi ümumiyyətlə, yəni üçün müharibə vaxtı, döyüş əməliyyatları o elə bir formada planlaşdırılır ki, yanlış deyilən bir şey yoxdur. Orada planlar var. Birinci, ikinci, A, B, C planlar. Bu planlar hamısı əvvəlcədən tərtiblənir xəritə üzərində. Bunun üçün aylarla, illərlə, yəni üçün planlar qurulur. Necə yanlış ola bilər? Tutaq ki, bir istiqamət yanlış olsa, ikinci istiqamətdə mütləq effekt verməlidir. İkinci Qarabağ müharibəsi. Bir hərbi əməliyyat, mən də hərbçi deyiləm. Aha. Amma nə dəxli var ki, ümumiyyətlə, ümumi bir məntiq var da. Tutaq ki, böyük bir hücum əməliyyatı planlaşdırılır, bir uğursuzluq yaranır. Burada ola bilməz ki, yalnız bir nəfərin günahı olsun. Yəni, o nə əməliyyatdır ki, o nə əməliyyat planıdır ki, o bütün taliyi onun bir nəfərin verəcəyi qərardan asılı olur. Burada başqa heç kimin məsuliyyəti yoxdur mu? Bəzən, məsələn, belə orada hikmət, məsələn, tutaq ki, birini teoriya deyək, məsələn, belə deyək ki, laq deyək, qeyri, müəyyən bir şey deyək. Məsələn, tutaq həmin bir nəfər korpusun komandiridir, məsələn, tanım ki, əmr verir ki, getməsin korpusu rəhəl döyüşə. Artıq əməliyyatın pozulmağı deməkdir. Artıq bu ikinci məsələdir ki, bu əmri niyə vermədi bu, nəyə görə vermədi? Sonra yəni ki, bu yargılama prosesi ikinci dərəcəli prosesdir. Bəs siz hərbi təhsiliniz var da, elədirmi? Bəli, bəli. Mən 3 il Cəmşid Naxçıvan Muxtar Qadın Hərbi Liseyə, 4 il Azərbaycan Hərbi Məktəbində təhsil almışam. Yox, onda bu məsələlərlə bağlı mən sizinlə mübahisə eləməyəcəm əlbəttə. Sadəcə olaraq mən... Yox, əslində qənimət bəli, siz düz deyirsiniz, məsələn, tutalım ki. Bu cür, yəni ki, fos major situasiyalarda təbii ki, ikinci şəxs olmalıdır. Kobus komandından sonra. O deməlidir ki, məsələn, tutaq ki, sən bunu səhv edirsən, artıq bu gibi uçurma aparır, qərarı verməlidir. Hətta ona qarşı çıxmaq ixtiyarı da var. Çünki faktan görürsən ki, bu xəyanətdir da, yəni başqa bir adı yoxdur bunun. Yəni, onun üçün yəni ki, siz düz deyirsiniz. Əslində, yəni, bir nəfərdən asılı olmalı deyil, lakin çox təəssüf ki, atlet döyüşlərində bu bir nəfərdən asılı oldu. Sonradan, məsələn, bəzi məqamlar var ki, prezident, məsələn, tutaq ki, görüşüb, uğursuzluqlar barədə qapalı bir, deyək ki, bir konferans olub, yani. Şahid olub hərbçilər arasında. Orada Hikmət Mirzəyev, bəli, açıq aydın deyib ki, səbəb uğursuzluğun bizə dəstək gəlməməsidir. Dəstək niyə gəlməyib? Birinci ordu korpus komandiri Həsənov deyib ki, mənə baş qərargah rəisi əmr vermədi. Nəcməddin Sadıqov. Bəli. Bundan da yəni ki, o tərəfə nəzər keçmək olar. Yəni bu cür artıq hər şey yəni, mən qabaq. Həm də ona görə bayaq dedim də, bəy, bilirsiniz niyə? Bir var korpus komandiri, amma bütün hallarda döyüş əməliyyatlarının planı baş qərargahda təsdiq olunur və göstərilir. Bəli, mütləq, o mütləqdir, bəy, mütləqdir, mütləqdir. Əslində Müdafiə Nazirliyi belə deyək də, məsələn, tutaq ki, indi bizdə NATO sistemi deyil, mən hesab, yəni NATO keçirdilər. Əslində bu dəfə naziri, yəni siz də bilirsiniz ki, yəni NATO ölkələrində mülki şəxslər olurlar, bütün döyüş əməliyyatları da əlindən başqa gələk olur. Mən bilmirəm, müdafiə naziri nə işlə məsuldur, nə işlə məşğuldur. Çünki əsas NATO oldu və qeyri-NATO oldu, bəy, bu əməliyyat sahəsi, yəni döyüş falan əməliyyatları baş qərargaha aiddir. Müdafiə naziri də gedər, nə bilim, aşbazlarla falanlarla maraqlanar və yaxud da siyasi postdur. Bu daha çox bir siyasi postdur. Ona görə də Zakir Həsənovun yerinə, məsələn, Zahid Orucu qoysan, bəlkə daha doğrular. Məsələn deyirəm, atalım, orada o qədər başqa adamlar var ki, yəni belə. Başqa adamlar var. Amma mən hər bir halda yeri gəlmişkən istəyirdim söhbətin, aksentin bir qədər gücləndirək Nəcməddin Sadıqovun ətrafında. Çünki Polad Həşimovla bağlı bütün mübahisələrdə, müzakirələrdə Nəcməddin Sadıqov adı hallanır. Amma yalnız bu mübahisələrdə deyil, ümumiyyətlə Nəcməddin Sadıqovun xidmət etdiyi bütün illər ərzində ordu ilə bağlı hansısa yanlışlar, yaramazlıqlar, negatif xəbərlər varsa mütləq və mütləq bağlanır Nəcməddin Sadıqovun adına. Orduda Nəcməddin Sadıqov vəzifədə olduğu bütün müddət ərzində və əlbəttə o cümlədən ki, sizin ordu olduğunuz müddətdə Nəcməddin Sadıqova bir nifrət vardı mı? Nifrət bəli, vardı. Tamam, yani hatta ben bunu belə deyirəm ki, ben mesela bin dolar adları ben çeke bilmirəm müəyyən səbəblərdən. Mesela benim çok yüksek rütbəli hərbiçi dostlarım var hal-hazırda. Çok büyük rütbələrdədir. Onların benim yani şahsi münasibətlərim var hal-hazırda. Yani səmimi münasibətlərim var. Onlar yani ki, təbii ki, Nəcməddin olan yani bir bəlasıydı. Yani bu adamlara konkret xidmət eləməyə imkan vermirdi. Konkret yani bu, yani istər bir sən bu zabit tutalım ki, filan sahədə ilerləyiş əldə eləsin. Çünki o bilirdi ki, bu zabit vətənpərvər bir zabit, vətəni sevən bir zabitdir. Aha, bu müəyyən qüvvələr sərf eləmir. Və bugün də deyim ki, siz eyni yəni durumdur. Heç nə dəyişməyib. Nəcməddin yoxdur, başqa bir Nəcməddin var. Yəni, tam mən sizə əmin edirəm, Qənimət bəy.
Sadəcə bir balaca, bir balaca. Yəni əvvəlkisində dövrə nisbətən irəliləyiş var. Amma yəni ümumi sistem eynidir. Məsələn bu gün Ənvər Əfəndiyev var. Ənvər Əfəndiyev. Bu adam general leytenantdır. Bu adamın orduda kime xeyri var? Bak, bu adam ümumiyyətlə orduda nəyinlə yadda qalıb? General leytenant rütbəli bir şəxs da. Bu hansı döyüş təcrübəsindən, nə ilə yadda qalıb bu adam? Bak çıxsın desin, desinlər ki, bak bu adamı biz general leytenant qoymuşuq. Filan filan uğurlarına görə, məsələn tutaq ki, və yaxud da postu vermişik. Heç nə. Adam ömür boyu zabitlərin ən böyük problem başarısı olub. Adam təsəvvür edir ki, 2014-cü qədər ali hərbi məktəbdə tabur komandiri vəzifəsində olub. Orada insanların başına asmadığı oyun qalmayıb. Eləmədiyi haqsızlık qalmayıb. Müharibədən sonra da gəldi oldu. Təbii ki, quru qoşunların komandanı səhv edirəm, sonra da səhv edirəm, belə bir vəzifə gəldi, orada quru komandanıdır. İndi də korps komandirə rahat işləməyə qoyulur. Orada Mühasib Bəxtiyarova problem yaradır, burada Rıza Mübarizə problem yaratdı, Rıza Mübariz axırda məcbur oldu təxris olmaq haqqında raport yazdı, təxris oldu, getdi oradan. İndi onun yerində Oruc Abdullayevdir, o da bilir necə olacaq, məlum olacaq. Yəni bu adam ümumiyyətlə nəyə xeyri var? Bu adam necə deyirlər, Sovet təsiri görmüş, hərbi təsir görmüş bir adamdır. Bu adam bu gündə hələ də elə iddia edir ki, bu ordu Sovet dövründə kim olmalıdır? Yəni bu adam hələ bu gün elə iddia edir ki, bizim orduda zabit daha böyük zabitdən qorxmalıdır, əsgər zabitdən qorxmalıdır. Onu Yəni bu cür kim insanlar elə hesab edir? Kerim Veliyev mi? Xeyr, Kərim Vəliyev yox, Ənvər Əfəndiyev, general deyil, Ha. səhv eləmə, ola səhv edərəm vəzifəsini, quru qoşunlarının komandanı. Ha, eşitmişəm. Nəsə onun hakkında xeyli Yəni evet. siz inanın qənimət bəy, başqa hərbçilərə də maraqlanın. Görün bu adam haqqında müsbət danışan siz bir nəfər hərbçi görə bilərsiniz. Söhbət gedir vicdanlı hərbçilərdən təbii ki, yəni ki, vətənini milləti sevən hərbçilərdən. Bu adam problemdən başqa bir, hətta indi insanların əzəmətinə rəhmət oxumağa başladı hərbidə. Bəzi insanlar üçün bir onun ölüsünə rəhmət ki, bunu gəldi. Bu cür bu insan. Hətta bura Kərim Vəliyev özü də yəni mane ola bilir. Mən tam Bizde, səmimi. sizde belə bir məlumat olmayıb ki, bu Kərim Vəliyevlə Nəcməddin Sadıqovun hansısa qohumluq, dostluq əlaqələri var, olub həmişə. Xeyr, o barədə məndə bir məlumat. Ümumiyyətlə, mən Kərim Vəliyev, Silahlı Qüvvələrin baş qərargahı, Kərim Vəliyevin ümumiyyətlə yəni ki, baş qərargahı olana kimi, hələ də mühüm yəni vəzifəsi olan bir şəxs, vəzifəsi olub, hələ də yəni mühüm bir şəxs hesab olunmuyor. Biz bəzən yanılırıq. Hərbidə ola bilsin, kiminsə böyük rütbəsi, böyük vəzifəsi var. Amma o mühüm şəxs demək sayılmır. Onunla aşağı pilləli bir şəxs ola bilər ki, ondan daha mühümdür, kimlər daha əhəmiyyətlidir. Yəni bu cəhətdə, bu nöqtə nəzərdən Kərim Vəliyev müharibəyə qədər deməli müdafiə naziri müavini olub. Amma Kərim Vəliyev müharibədə çox yüksək iştirak olub. Adam haqqını vermək lazımdır, gəlin təmiz danışağın. Çox müsbət iştirak olub müharibə istiqamətində, müharibədə. Bütün döyüş vaxtı hamısında ön xəttdə olub. Hətta mən özüm Xocavənd istiqamətində döyüşmüşəm. Düşmənlə üzbəüz olmuşuq, şəhərin girəcəyində olmuşuq. Orada da Kərim Vəliyev gəlib bizlə görüşüb. Ön xəttdə hərbçilərlə görüşüb. O Yəni Kerim təkbir qorxmadı. Vəliyevin hərbi hissəsi Kəlbəcər Murov tərəfdən hücum etməli değildi mi? Yox, Kərim Vəliyev ümumiyyətlə yəni ki, Füzuli istiqamətində rəhbərlik edirdi. Döyüş gedən müddətdə bir istiqamətə, Xocavənd istiqamətində rəhbərlik edirdi, qısa konkret desək. Yəni Şuşa istiqamətində Hikmət Mirzəyev idi, Xocavənd istiqamətində Kərim Vəliyev idi. Ümumi rəhbərlik ona tapşırılmış. Türklərin bir yerdə, koordinasiyada. Maraqlı, məndə məsələn bir məlumat var ki, 44 günlük müharibə vaxtı General Leytenant Kərim Vəliyev cavabdeh olduğu Kəlbəcər Murov istiqamətində 850 şəhid verib, lakin O mövqeyi istiqamətə qənimət bəy. Mən biz sizə rəsmi məlum. O istiqamətə cavabdeh şəxs 3-cü ordu korpusu olub. Onun da komandiri olub General Mayor Xəqan Cəbrayılov. Yəni Onlar müharibədən bir çarptılar da, onu da işten Bəli, deyirsin. partlar və şəxsən o cavab deyilir olub. Onu da necə ola? Kərim Vəliyev oraya da cavab deyilir. O özün korpus komandiri var orada, özün rəhbəri var. O da yəni ki, uğursuz olduğuna görə onu çıxartdılar vəzifədən. Ora, o metod, yəni o korpus döyüş əməliyyatlarında aktiv, yəni elə də aktiv iştirak eləmədi. Orada Bey, ki, qısa bir azca yukarı kalkmaya çalışın. Lütfen çok danışa danışa çok söktük. Biraz da imkan dahilinde daha yukarı. Çünkü çok söktük. Böyle biraz Elə normaldır mı be? böyle biraz nispeten daha yaxşıdır. Bakın, ben Nəcməddin meselesine yeni qayıdacağım. Elbette Polat Həşimov meselesi ağırlıklı olarak bu sohbetin ana xəttini təşkil edəcək. Ordu elbette bir kapalı yerdi. Orduda daxili münasibetler, o cümleden aşağıdan yukarı, yukarıdan aşağı şikayetler, tapşırıqlar, o adeten öyle deyilir de sırf hərbi qaydada. Hatta mülkiyyatta belə neyse müqayisə edilir sırf hərbi qayda üzere. Yani bu ordunun yukarı zabit heyetinin, iri rütbəli zabit heyetinin, nüfuzlu zabitlerinin Nəcməddin Sadıqov bu ordudan getməlidir kimi tələbləri
olup mu ne zamansa? Yoksa sadece adamlar öz aralarında narazılık edipler. Yok, ümumiyyətlə Azərbaycanda hamı məlum nere bir sistem var ki, səbək edir siyasi hakimiyyətdə. Bu etiraz edilmək qeyri-mümkündür. Yani hər hansısa bir demokratik bir sistem olsaydı, məsələn deyək ki, hər hansısa bir, ümumiyyətlə yani zabitin etiraz edilmək səlahiyyəti yoxdur. Hətta sizdən bir şey olsa da onun üçün min bir şərait olmalıdır. Siyasi bir şərait olmalıdır ki, ən azından qalxıb bir etiraz edilməlidir zabitlər ki, bu insan bizi bezdirib artıq. Məsələn, bunun falan nöqsanları var. Belə bir şey mən sizə tam əminlik edirəm olmuyor. Yani olmaq Ama qeyri-mümkün hamı deyil. da narazıydı da. Bəli, narazı olan, bəli, məsələn, biri rəhmətli Polad Həşimov. Mən milyon faiz bilirəm ki, narazı idi. Çox böyük narazı idi. Amma burada məsələn o nəyə ibarətdir ki? Məsələn, mən bir zabit deyəcəm, o adını çəkməyəcəm. Çox böyük rütbəli bir zabitdir. Mənim şəxsi dostumdur. Rütbəsi polkovnikdir. Bu adam hərbi hissənin daxilində Nəcməddin Sadıqovun ən yaxın adamlarından birini döymüşdü. Döymüşdü. Çünki o, onu təhqir eləmişdi birbaşa. Yani ondan qat-qat baxmayaraq ki, balaca vəzifəsi olduğu halda gəlib bu da onu döymüşdü. Və hamı da elə hesab edirdi ki, artıq ki, bu zabitin sonudur. Rütbədən vəzifədən bu zabiti vuracaqlar. Amma elə olmadı. Bu zabit müdafiə olundu. İndi mən bilmirəm kimlər müdafiə. Fakat müdafiə olundu. Nəcməddinə qarşı durmaq çətin məsələdir. Bu zabit durdu. Düzdür, bir ildən sonra bu zabit rütbəsi bu zabitin əlindən alındı. Vəzifəsi əlindən alındı. Bir il çəkdi bu proses. Ondan sonra yenə də bu zabit əvvəlkindən sürətli qaydada qalxdı gəldi, öz əvvəlki yerini tutdu. Bu gün hal-hazırda Azərbaycan ordusunda çok büyük, mühim, əhəmiyyətli Çok vəzifələrdən güzel biridir. bey. Müharibənin gittiği zamanlarda siz ordudaydınız da. Müharibə Bəli. iştirakçısınız, Qarabağ Bəli. qazisi siz. O vaxtdan ama baş qərargah rəisinin ortalıqlarda olmamağı, baş qərargah rəisi ilə bağlı çox müəmmalı, dumanlı söhbətlərin getməsi, vəzifəsindən Hatta ben derim Rövşen kənarlaşdırılması, Şişbaro'nunla bağlı. Rövşen Şişbaro'yu unuturlar. Onunla da bağlı Rövşən bazı. məsələsinə qayıdarıq. Çox belə dumanlı, hətta mən hardasa təcrid olunub kimi söhbətlər falanlar da vardı. Orduda bu söhbətlər bəlli idi mi və bu motivasiya verirdi mi? Ki, Nəcməddin yoxdur demək yaxşı olacaq. Müharibənin gelişinde yoxsa ümumiyyətlə müharibədən Gedişində, əvvəlsə gedişində, də. bəli. Bəli. Mən mesela müharibənin gelişinə oktyabr ayında 20'sinden sonra yani koşulmuştu. Dövüş iştirak edemişim. Bazı sebeplerde. Yani seferberlik biraz problem yaradırdı bize. İnşallah yoluna koyuldu da Allah'ın kömüğüyle. Gittik Yani siz muharebeye. getmək istəyirdiniz ama texniki problemler vardı ki Texniki almırdılar. problemler var. Bəli. Qeydiyyat meselesinden bağlı bazı yani, sənədlerin başka yerdeydi. Onunla bağlı yani. Sırf texniki problemler. Siz düz vurguladınız. Ama yani ki, bəli, təbii ki müharibənin gelişinde bu büyük əhval-ruhiyyədir. Yani o adamın olmaması bir müsbət motivasiya verirdi insanlar için. Artık yani bu adam yoktu. Rahat döyüşmək olar. Belə deyək, bir qədər də belə səmimi deyək. Amma yenə deyirəm, başqa məsələ rəhbərlər orada iştirak ediblər. Məsələn, Kərim Vəliyev özü, düzdür, Kərim Vəliyevlə mənim elə bir məsələn mübahisəm yaranıb ki, bunu sizə deyərəm sizə maraqlı olsa, şəxsən onunla mənim. O insan haqqında müsbət fikirdə deyiləm. Amma yəni, təbii ki, hər şeyə real qiymət vermək lazımdır. Şəxsən o insan gəlib məsələn müharibədə bizim əlimizi sıxıb Xocavənddə. Bəlkə özün yadından çıxar indi. Noyabr ayının 7-sində. 7-sində gəlib Əgər özü bir sizin münasibətiniz pis deyil, pisdirsə, o demək deyil ki, adam ümumiyyətlə pisdir. Yani Bəli, belə bir təsir. tam doğru dedi. Bəli, yani ki, amma yani Kərim Vəliyevin bugün başqa rəis olmağı orada da qənimətdir. Mən tam əminliklə deyirəm sizə, bu formal bir vəzifədir. Onun üçün yani formal bir vəzifədir. Həmin vəzifəni mən tam əminliklə deyirəm sizə ki, orada çünki Nizam Osmanov kimi adamlar var. Orada Ənvər Əfəndi kimi adamlar var ki, yani birbaşa yani bunlar. Tam əminliklə deyirəm ki, NATO sisteminə keçidin əleyhində olan adamlardır. Bey, Bu bir de dərəcə siz artıq mən net deyirəm sizə. Yəni bu dərəcə artıq mən net deyirəm ki, yəni bu adamlar konkret yəni ki, indiki bax biz Rusiya ilə bir yaxınlaşma prosesi var. Yəni yaxınlaşma deməzdim. Biraz yəni ki, təbii ki bu müqavilədən sonra bax bunlar burun tərəfdə olan insanlar. Tam əminim. İki dəfə adını çəkirəm mən. Bir Nizam Osmanov, bir Ənvər Əfəndiyev. Bax bunlar da fikir verin, sürətlə qalxdılar öz yerlərinə. Bir dənə Əslində müharibə bilirsiniz, ordunun NATO sisteminə keçməsi yoxsa keçməməsi, yəni ordu ilə bağlı bütövlükdə siyasi yanaşma ordunun daxilindəki hətta üstəlik desək kölgədə qalmış hansısa zabitlərin və yaxud generalların müəyyən eləyə biləcəyi məsələ deyil. Loru dildə desək onların başı üçün deyil. Yəni ordunun Bəli. siyasi taleyinin həll olunması ilə bağlı məsələ ölkənin siyasi hakimiyyətinin və ölkənin siyasi hakimiyyətinin liderinin verə biləcəyi, verməli olduğu qərarlardır. O Ama qərar bir fakt var verilmiş. yani bir fakt var. Mən bir daha bağışlayıcı istəyirəm. Axı
Səsdə biraz problem yarandı səhv Yok edirəm. yok her şeyi kaydasındadır normalde. Ya mən nə demək istəyirəm Qənimət bəy? Amma bu insanlar taç ordunun rəhbər şəxs bu insanlar orduda rəhbər şəxs olan insanlardır. Məsələn tutalım ki. Məsələn taç prezident bu insanlara tapşırıq verir ki, məsələn ordunun artıq sisteminə keçsə, sizə hansı müsbət irəliləyiş ola bilər? Bir dənə bunu yoxlayaq praktikada. Bu insanlar məruz gəlirlər ki, məsələn bu alınmadı praktikada. Və bunlar süni əngəllər yaradırlar. Çünkü NATO sisteminde zabitler daha samimi olmalıdır. Elvin NATO Bey, sisteminde zabit zabitten korkmalı değil. Elvin Ama Bey, bunlar onu... Elvin Bey, zarafat eləməyin. Ordunun NATO sisteminə keçməsi və yaxud keçməməsi hansısa eksperimentlərin uğurlu və yaxud uğursuz nəticələnə biləcəyindən asılı olan bir məsələ deyil. Prezidentin və yaxud onun müavinlərinin və yaxud ölkənin bayaq dedim siyasi rəhbərliyinə daxil olan şəxslərin bu məsələ ilə bağlı konkret rəyləri varsa, o eksperimentləri yoxlamaq üçün hansısa Nizami Osmanov və yaxud Ənvər Əliyev kimi xırda figurlar yoxdur. Bildim siz nəyi kələb vurdunuz, tam razıyam. Nəhəng Türkiyə sistemi var. Türkiyə Azərbaycan ordusunun yanındadır. Hər halda həm müharibə dövründə, həm ondan əvvəl, həm də ondan sonra. Mən bilirəm ki, Türkiyənin təlimatçıları Azərbaycan ordusunda təlimlərə, planlara nəzarət edirlər. Ordu ilə bağlı ümumiyyətlə strateji və yaxud taktiki problemlərin həllində həmişə Azərbaycanın yanındadırlar. Birgə təlimlər var, təhsil prosesi, hərbi təhsilin ağır bir hissəsi Türkiyənin üzərindədir. Yəni bunu müəyyənləşdirmək, o qərarı vermək Nizami və yaxud Füzuli və yaxud Nəsimi Seyidəzim Girvani səviyyəsində olan məsələ deyil. Bu, başqa adamların işidir. Başqa adamların işidir. Ona görə də mən sadəcə olaraq bu cür söhbət varsa ortalıqda, bu cür müzakirələrdə, bu cür danışıqlar varsa öz mövqeyimi bildirməyi zəruri saydım. Yoxsa ordunun daxilində kimin hansı mövqeyi, kim hansı məsələlərə nə qədər müdaxilə edə bilir, kim hansı prosesləri necə sabotaj edə bilir. Bu artıq texniki məsələlərdir. Onları siz məndən əlbəttə qat-qat yaxşı bilirsiniz və qayıdırıq Polad Həşimov məsələsinə. Polad Həşimovun şəhid edilməsi faktı. Siz həmin vaxt haradaydınız? Həmin hərbi hissədəydiniz yoxsa başqa yerdə? Həmin vaxt mən artıq ehtiyatdaydım. Elə 15 gün olaraq kimi ehtiyatda bıraxılmışdım Naxçıvanla. Həmin gün ehtiyatdaydım. Amma mən yəni əlimdə faktlar var deyəndə, yəni bu biraz da bəlkə ola bilsin ifadəni düzgün. Bildiyiniz məsələlər bəli, var. Bəli, bildiyimiz məlumatlar. Fakt deyim, bildiyimiz məlumatlar. Orada ya xidmət edilən zabitlər var. Aha. Mənə çox yaxın zabitlərdir. Birisi Polad Həşimov Tovuzda şəhid olub. Tovuzda ensarları, birisi də ön xəttdə şəhid olub. Orada döyüş postunda olarkən. Həmin vaxtı bu Tovuz döyüşləri kimi tarixə düşür. Bu döyüşdə elə bir yəni döyüşdür ki, burada irəliləmə mövqeyi yox idi bu döyüşlərdə. Yalnız hərə öz dövlət sərhəddə olduğu üçün hərə öz mövqeyindən digər bir səsin qarşı mövqeyə. Doğrudan doğruya baxın. Bu Tovuz döyüşləri nəyə görə oldu? Orduda bu barədə nə fikir vardı? Bir halda ki, nə onlar irəli gəlir, nə də biz irəli gedirik və belə bir qərar və niyyət də olmayıb. Nəyə görə olmuşdu? Mənim fikrimcə bu Tovuz döyüşlərinin baş vermə səbəbi, yəni 4 günlük döyüşlərin baş vermə səbəbi bu psixoloji olaraq Azərbaycan xalqını yoxlamaq idi ki, Azərbaycan xalqı sentyabr döyüşlərinə hazırdır ya yox. Təbii ki, bu mənim səmimi şəxsi fikirlərimdir. Bunu yoxlamaq idi. Yəni psixoloji olaraq ki, indi siz də yəqin bilirsiniz ki, döyüşlər vaxtı insanlar məsələn tutaq küçələrə çıxdılar. Ona təbii ki icazələ oldu. Heç hamı da bir iki icazə olmasaydı bu. Təşkil olunmuş aksiyaydı. Mümkün olmaz, bunu qeyri-mümkün olardı bu. Həmin döyüşlər vaxtı. Lakin burada bir şey də qeyd etmək lazımdır ki, məsələn Polad Həşimovun şəhid olmağı ilə bağlı müxtəlif indi fərziyyələr var, müxtəlif söhbətlər var. Onlar öz yerində. Lakin məsələn mən o deyilən məlumatları deyirəm ki, Polad Həşimov yəni elə bir məsələn deyək ki, situasiyada şəhid olub ki, onun şəhid əhəmiyyət verməyin o zəng eləyən adama. Bəli. Elə bir məsələn vaxtı şəhid olub ki, o tutalım şəhid olan vaxtı, şəhid olan vaxtı. Yəni düşmən mən hesab eləmirəm ki, onu Polad Həşimov olduğuna görə vurub. Sadəcə orada bir qrup insan olub, topu şəklində. Yəni belə deyək, kütləvi formada. Orada Polad Həşimov da olub, Polad Həşimovun birisi üçün orada korpusun artilleriya rəisi də olub. Allah rəhmət eləsin. Digər zabitlər də olublar. Ora bir düşən bir mərmi. Yəni bu insanlar təbii ki, hamı da bilir, kərbislər də bilirlər ki, bir top mərmisi kifayətdir ki, orada onlarla insan şəhid olsun. Bu tam yəni ki, belə deyək də, hamı da bunu bilir. Həmin bu məlumat da mənə verən döyüş vaxtı orada olan yəni zabitlər veriblər. Digər hərbi qulluqçular verir. Yəni bunu mən özümdən yəni ki, tamamilə uydurmuram, rədd demirəm. Ola yəni yəni deyirlər ki, bu Polad Həşimovun şəhid olmağı bu adam da biraz yəni ki, necə deyim sizə, qorxaq insan deyildi təbiət etibarilə.
Yani adam yani bir bazı riskli insan idi. Apriyo döyüşte yani özünü subut eləmiş insan idi. Yani qaçsınlarsa gizlensin, eləsin. Bir dəmsin yanına mərmi düşəndə orada aralansın. Yani bu cür insan deyil idi. Yani çok bu cür müsbət keyfiyyətləri vardı. Tabii ki heç kimdən ağlına gəlməz için o şəraitdə o şəhid olar. Yani həmin vaxtı yani Emin mənə Bey, verilmiş ben məlumat size budur. bir məlumat okuyum. Yazılı Aha. məlumatdır. Siz münasibətinizi bildirərsiniz. Buyurun. General Mayor Polat Həşimov şəhid olanda onun üzərində heç bir adi mobil telefon olmayıb. Onun üzərində Müdafiə Nazirliyinə məxsus Tetra markalı məxfi rabitə sistemində işləyən mobil xidməti telefon olmuşdur. Bu telefonların radio tezliyi 10-32 ilə başlayır. Türk hərbçiləri Vətən müharibəsi öncəsi Azərbaycan ordusunun bütün səviyyədən olan komandir heyətinin istifadəsində olan Tetra markalı məxfi rabitə sistemində işləyən və radio tezliyi 10-32 olan bütün telefonları müsadirə etdilər və istifadəsini qadağan etdilər. Səbəb kimi 10-32 tezliyində işləyən bu mobil telefonların düşmən kəşfiyyatı tərəfindən dəqiq izləndiyini bildirdilər. Qəribədir ki, eyni sistemdə işləyən və radio tezliyi 10-31 ilə başlayan xidməti mobil telefonların istifadəsi qadağan edilmədi. Çünki 10-31 radio tezlikdə işləyən xidməti mobil telefonlar Müdafiə Nazirliyinin rəhbərliyinin istifadəsində idi və bu tezliklər düşmənə çox güman ki, verilməmişdi. Buradan belə bir nəticəyə gəlmək olur ki, Türk kəşfiyyatçıları Polat Həşimovun şəhid edildiyi zamanda onun üzərində olan 10-32 radio tezlikli xidməti mobil telefonların düşmən tərəfindən izləndiyini aşkar etmişdilər. Polat Həşimovun qətlə yetirildiyi koordinatların kim tərəfindən verildiyini 10-32 radio tezliyində işləyən xidməti mobil telefonda axtarmaq lazımdır. Bu məlumat ümumiyyətlə sizin üçün nəsə bir peşəkar bir təfsirə, yoruma bənziyir, yoxsa demagogiyadır? Düzgün mümkündür. Yani bu yani demirəm yani ki Çünki bu bunlar bu haqdır, ama mümkündür. tetrametre tezlik mənim üçün bir qədər anlaşılmaz məsələlərdir, ona görə Ben bu sizinlə. deyim bəy. Ben bəy Polat Həşimov necə şəhid olduğunu yani kısa olarak yani bildirdim. Ama bu o demek değil ki bu evvelceden kurulmuş bir senaryo olabilmez. Yani ben bunu qətiyyən yani için görüşü təksif edemedim. Yani ben o ne hansı şəraitdə şəhid olubsa onu yani dedim size. Tabii ki koordinat da verilə bilər. O həmin o mobil cihaz dinlənilə də bilər. Matrola hərbçilərə ümumiyyətlə mən xidmət edən Batrolla telefonları verirdilər. Bu telefonlar ümumiyyətlə yəni birbaşa rabitə sisteminə bağlı idi. Mərkəzi Müdafiə Nazirliyinin rabitə sisteminə. Məsələn, tutaq ki, Batrolla verilən şəxs birbaşa Müdafiə Nazirliyinin əlaqəyə çıxa bilər. Bu da hər adamlara verilmirdi. Tabur komandiri səviyyəsinə qədər verilirdi. Tabur komandirlərinə yuxarı rütbəli şəxslərə verilirdi. Məsələn, mən bölük komandiri mənə verilmirdi. Tabur komandiri və ondan yuxarı zabitlərə verilirdi. Yalnız rəislərə, tabur komandiri, hərbisi komandiri, korpusun qərargah rəisi. Polat Həşimovda həmin, yani, həmin cihaz olub. Həmin cihaz dinlənilə də bilər, siz deyən kimi koordinatlar verilə də bilər. Məsələn, tutaq ki, əvvəldən məsələn, tutaq ki, məlumat verilir. Əgər məsələn, tutaq ki, bir insan, məsələn, tutaq ki, məsələn, Polat Həşimov deyək şəhid olub 2 dəqiqə əvvəl məlumat verir ki, məsələn, mən falan yerdəyəm, yani, öz komandiri məlumat verir, bu təbii haldır. Onu düşmən dinləyib həmin nöqtəni vura da bilər. Artilleri bir dəqiq zərbədir. Yani, nöqtəni vuran düşməndə artilleri silahları var. Elə də şəhid ola bilər. Bu hamısı mümkündür. Ben demirəm ki, bunlar mümkün deyil. Sadəcə mən onun yani için cəmiyyət üçün maraqlı olur ki, hansı şəraitdə şəhid olur. Mən onun şəhid olduğu yani için həmin Yani vəziyyətdə döyüş o üçün şəhid şəraitinde ölüb, elbette. Döyüş olur. Bəli, şəraitinde döyüş vurulub. şəraitində şəhid olur. Lakin o siz doğru buyurursunuz ki, Qənimət bəy. Burada çox müxtəlif yani ki, versiyalar ola bilər. Məsələn, tutalım ki, Polat Həşimov həmin cihazla çıxıb əlaqəyə, bəlkə də müdafiə, bəlkə Kərim Vəliyev, həmin vaxt Kərim Vəliyev həmin ərazidə olub. Yani o da həmin istiqamətdə olub, korpusun özündə olub. Bəlkə də çıxıb Kərim Vəliyevlə məsələn, əlaqəyə ki, mən filan yerdəyəm. Təbii ki, məxfi məlumat. Onda ikisi eşitdilər. O məlumatı kimsə düşmən tərəfindən sızdırıb və ya düşmən o Və məlumatı dinləyib. frekansı Həmin yox. tutabilirler de. Bəli, tutub hansısa indi orada ses frekansları var. Həmin frekansları tutub düşmən həmin ərazinin dəqiq artilleri zərbəsindən. Bunlar hamısı mümkün şeylərdir. Yəni bunlar hamısı ola bilər. Mən bunun yəni ki, necə deyirlər, təkzib eləmirəm. Lakin yani bir görürsünüz bəzi insanlar qənimət, ümumiyyətlə orada təsəvvür olmayan bir insanlar elə danışırlar ki, onun şəhid olmağı barəsində. Doğru inancı görünmür də qənimət bəy. Görə hər şeyə yani obyektiv qiymət verir. Elbette, Obyektiv elbette danışırsan bey. ki, sabah sən buna göre cavab vermək olarsan bəlkə də. Sabah mesela, biz indi burada danışırıq qənimət bəy. Bu hamısı düşür tarixə. Hamısı canlı yayınlar, YouTube'da yayınlanır. Sabah biri çıxar deyə sən səhv deyirdin. Mən doğrudan səhvəm. Sonra mən nə deyə bilərəm? Yani artık o adam qabarım, mən susmaqdan başqa mənim çarəm qalmaz. Ya da ki, yalan danışmalıyam. Yani ona göre yani ki, her şey düzgün dəqiq demek lazımdır. Ama siz deyən hamısı, o indi oxuduğumuz məlumatlar
doğuda məntiqli məlumatlar. O cür şey ola bilər. Bu tam yani için o mümkündür. Hatta dünyanın en güçlü ordularında bile siz de bilirsiniz ki bu tür prosesler baş verir. Mesela tutaq, İsrail ordusu dünyanın en güçlü ordularından biridir. Orada da keşfet məlumatları işte, sığdırılır. Sen düşman, hatta necə deyim size, onun düşmanından ona kat kat zayıf olsalar bile hansısa məlumatlar çıxış elde edirlər bəzən görürsən. Bu tam təbiidir ve o cür Potashmov şahid olur. İndi onun anası mesela dün akşam müsahibə verir. Yəqin qadın nəyəsə bilir ki deyir. Heç bir yani için insan mesela durduğu için günah. Mesela tutaq ki mesela ben belə deyək, yani başıma bir hadisə sizi günahlandırır. Bu nə düzgün ola bilər? Yani adam nəsə deyirsə, yani bu bizim anamız, bizim hamımızın qəhrəmanımızdır. Yəqin hansısa faktları deyirsə ki, bilir ki deyir. Yani buna sonuç olarak Potashmov ən yaxın insan onun anası olub. Hər birimiz için bizim ən yaxın insan bizim anamızdır. Dərdlərimizi ona deyirik, bəzən sillərimizi deyirik. Bəlkə belə bir şey var ki, Potashmov ona deyib, heç bilir mi ondan başqa? Hər şey olar. Deməsən də anadır da hiss edir ki, bunun hansısa problemləri var. Yoxsa Potashmov anası çok bağlı bir insan olub. Yani o anasından ben şəxsən bilirəm ki, çok bağlı bir insan olub. Anasını o hədsiz dərəcədə sevən bir insan olub. Hamı anasını sevir, bu təbiidir. Ama yani bu insan çok anasına bağlı insan olub. Hətta bunun, məsələn, elə vaxt olub, gəlib anasının xidmət vaxtı, anasını görüb qayıdıb. Bir saatin içərisində, yarım saatin içərisində. Belə çok yana. Ola bilsin, hansısa bir səmai ana, hansısa bir məlumatları bilir. Ən yaxşı halda, ən yaxşı halda, belə deyək ki, bu barədə bu araşdırılmalıdır. Baş prokurorluq bu barədə məlumat yaymalıdır ki, yani bu araşdırılır. Və yaxud da ən yaxşı belə deyək, bu nəticənin ən yüngül forması bu olmalıdır ki, araşdırılmalıdır. Yani insan elə bir heç vaxt heç kim günahlandırmaz. Amma mən nə demək istəyirəm gəlmək və burada bir məqamı vurğulamaq lazımdır ki, Potashmov şəhid olduğu günə qədər yani korpusun qərargah rəisi olub. İkinci böyük şəxs olub korpusda. Korpus bir ki, balaca bir qurum deyil. Hər bütün böyük bir birlik. Azərbaycan ordusunda 5-6 korpus vardı canım. Bəli, bəli, oradan birinin ikinci şəxs olub. Yani, həmin vaxtı bəzi yani ehtimallar var idi ki, Potashmov korpus komandiri olacaq. Yani, ona hazırlaşırdı, vəzifə artıq hazırlaşırdı. Rütbəsi general, rütbəni də verən birisi ki, prezidentdir. Demek ki, yani bu insanın müdafiəli hansı qüvvələr olub? Hansı qüvvələr prezident yani, məlumat verib ki, bu insan belə zabitdir. Yani bu insan bizə lazım olacaq, buna rütbə verək, vəzifə verək. Yani bu belə bir insandır. Mən o cəhətdən yana deyirəm ki, yüksək eşelonda hamı Potashmov qarşı ola bilməzdi. Bu qeyri-məntiqi bir şey olardı. Kimlərsə Potashmov müdafiə ediblər. Yani ona dəstək veriblər. Təbii ki, bu nədvədən sadığı olmayıb. Mən milyon faiz bilirəm. Ona, o və ona bağlı qüvvə olmayıb. Demək ki, burada ikinci bir qüvvə olub ki, yani bunlar Potashmov köməkli ediblər. Bu gün də orada həmin ssenaridir. Məsələn, bu gün orada mən bir zabit tanıyıram. İndi çox istəyirəm, adını çəkə bilmirəm onun müəyyən səbəblərdən. İkinci Potashmovdur bu adam. O da korpusun qərargah, o da korpusun qərargah rəisidir. O insan da yani, bu gündən problem yaradılır. O insan bu gün artık general mayor olmalıdı, korpus komandir olmalıdı. O insana da bu günlərin kimlərsə əngəllər yaradılır. Vətənin millətini sevən bir zabitdir. Yəni mən tam əminəm ki, yəni çox vətənpərvər bir insandır. O da yəni mənə bildirir ki, yəni biz onunla daim əlaqədə olur. Mənə yəni bildirir ki, yəni müəyyən qüvvələr var ki, problem yaradılır. O insanı getməyə qoymurlar vəzifəyə. Orada Polat Həşimov və bərabərindəki orada hərbi qulluqçular 120 mm'lik minamyot atanla vurulub, böyle bir məlumat var. Kifayət qədər bir yani böyük bir silahdır, yani hərbi həm də dəqiq vuran silah sayılır mı, yoxsa elə qarasına qısa? Bəli, bəli. Tam özdə işin yani belə deyək də, işin təhsilindən bizim bu düşmən bu silahı çox mükəmməl yani istifadə edə bilir. 120 mm'lik. Ermənilər bizim mən özüm bu silahın yani mən özüm yani ki, bu silah deməyək buna, bu buna minatan deyirlər. Mən bu minatanın mərmisindən yaralanmışam özüm. Yəni təsadüfdən mən yəni belə yaralandım. Bizim qazilərdən bir çoxuna deyib ki, bu 44 günlük müharibədə ermənilər bir üstünlüyü vardı. Mina atanlardan onlar çox peşəkar. 120 mm mina atanlar 4-5 kilometrdən məsafədən dəyək vura bilirlər. Hətta belə deyim, bu dərəcədə. Öyrə onlar da onu öyrənir. Halbuki Potashmov şəhid olan yer düşmən lap yaxın olub. Orada maksimum məsafə olub 1 kilometr. Yəni maksimum mən deyirəm. Yani o məsafədən dəyək vurmaq... Generalın o qədər yaxın getməsi də bəlkə doğru deyildi. Bəlkə yox, doğru deyildi. Yani, tam səmimi danışaq indi. Çünki onu general nə qədər yiyib, niyə məhz ora bəli gedib, bir əmr olubmuş ora gedib, yoxsa elə öz başına mı gedib, yəni öz qərar verib? Yox, öz başına mümkün deyil. Öz başına təbii ki mümkün deyil. O general heç kim öz başına deyil bu orada. Təbii ki ona göstəriş verilir, əmr verilir. Bunu mən milyon faiz deyə bilərəm. Yəni bir generalın xüsusilə döyüş şəraitində
hansı mövqeyini müəyyənləşəcəyi, hansı mövqeydə olacağı, hansı mövqeydə müəyyənləşəcəyi 100% yüksək rəhbərliklə razılaşdırılmalıdır. Elədir mi? Mütləq, mütləq. Yəni, o yana gələ bir, yəni, bu adam ikinci şəxsdir orduda. Hətta bir bölük misallıdır. Elə ki, bir bölük mövqeyini dəyişirsə, yuxarı rəhbərliyə bu məruza verilir, ya da oradan əmr olur ki, filan bölük getməlidir filan yerə. Eyni ilə bir general da döyüş gedən xəttdə, döyüş xəttində yerini dəyişəndə mütləq ya yuxarıya razılaşdırılmalıdır, ya da yuxarıdan əmr olmalıdır. Belə çıxır da. Bəli, bəli. Tam doğrudur, sözlü deyirsiniz. Yəni ki, çox güman ki, onun da əmri Kobis komandiri verir. Çünki Polatəşimovdan bir pillə yuxarı rəis onun Kobis komandiri sayılır. Həmin vaxt Kobis komandiri Xəqani Cəbrayılov idi. 100% mən bilirəm ki, ondan dəqiqləşdirib Polatəşimov. Xəqani Cəbrayılovun, baxın, deyəsən onun, belə yayıldı hər halda xəbər, dəqiq mən deyəmərəm. Orada rabitə hissəsində ermənilərə işləməkdə günahlandırılan bir nəfər həbs olundu. Həmin döyüşlər vaxtı, yoxsa ondan sonra? Yox, Xaqani Cəbrayılov nə zaman ki uzaqlaşdırıldı vəzifədən? Hə, bu müharibənin gedişində. Bir, orada tutuldu, bir nəfər də həbs olundu. Bir qadın idi hətta, mənə dedilər ki, belə bir qadındır, yoxsa kişi idi, bilmirəm. Ola bilər, o barədə dəqiq məlumatım yox, amma mümkündür. Çünki həmin vaxtda Xaqani Cəbrayılov haqqında bir çox məlumatlar dolaşırdı. Sadəcə müharibə olduğu üçün, yəni heç kim, yəni, belədir də, gündəmə çevrilə bilmirdi. Həmin vaxt gündəm bilirsiniz ki, müharibə idi. Bütün ölkə gündəmində. Bəy, bir məsələyə qayıtmaq istəyirəm. 2007-ci ildə siz hərbi xidmətdə deyildiniz, elə mi? Xeyr, 2007-ci hərbi xidmətdə. Daha hərbi təhsil alırdım. Yəni, hərbi prosesləri bilmirdim. Tamam, hərbi xidmət... Baxın, niyə 2007-ci soruşuram? 2007-ci ildə Azərbaycan ordusunun təxminən elə o vaxtda da bu Ağdam-Tərtər istiqamətində olan hərbi hissələrindən Füzuli, Ağdam-Tərtər böyük bir qrup, səhv eləmirəmsə o zaman 20 nəfərə qədər olan bir qrup idi, ermənilərə işləmək ittihamı ilə həbs olunmuşdu. Mən bunu ardan dəqiq bilirəm, onlar Bayıl həbsxanasında idilər, mən də həmin vaxt Bayıl həbsxanasındaydım. Yəni, içərdən bildiyim bir məsələdir. Sonra 2014-cü ildə nəsə buna bənzər hadisələr baş verdi, onda da 5-6 nəfər həbs olundu. Orduda bu barədə bir söz söhbətlər gedirdimi ki, hansı tərbistədə ermənilərə işləyən əskərlər, zabitlər tutulur falan. Olub. Bu cür hadisələr qənimət ümumiyyətlə zaman-zaman olub. 2007-də olub, 2007-dən əvvəl də olub, 2007-dən sonra da olub. Sadəcə indi bu axırıncısı biraz. Amma bu tərtərlə bunların arasında fərq ondan ibarətdir ki, onların boyutu bir qədər yəni balaca olub. Yəni bu dərəcədə yəni geniş kütləvi həbslər olmayıb. Tərtər ölüm məsələn ölüm işi olmayıb. Hətta həbs olunanlar belə düzgün qaydada mühakimə olunublar. Məhkəmənin qaydasında mühakimə olunublar. İndi yəni sizcə, taş 2007-də və yaxud 2014-də, 13-də həbs olunanların cinayətləri məhkəmə yolu ilə sübut edilibmi? Mən qənimət bəhs, sizə tərtərlə bağlı bir məsələ deyim, ümumiyyətlə, siz axırı sualı tərtərə getirəcək. Tərtərlə bağlı mən dəqiq bir söz deyim sizə. Tərtər məsələsilə bağlı iki cümlə dəqiq bir məndə məlumat var. Tərtər məsələsində 2016 aprel döyüşlərindən sonra ölkə başçısı tapşırıb qoyub ki, araşdırılsın, üzə çıxsın xəyanətkarlar kimlərdirsə. Üzə çıxsın. Aha. Bu da tapşırdı birbaşa, birbaşa. Baş qərargah rəisinə. Nəzmədinə. Bu insanlar, yəni xəyanət edən şəxslər özləri. Xidmət edən insanlar, hansı ki döyüş vaxtı təqdirlər insanlara əzab veriblər, əziyyət veriblər ki, yəni bunlar adları silinsin. Həm ölkə başçısına müəyyən bir siyahı versin ki, bu adamlar xəyanət edirlər. Bunu da eləmək ən qısa yolu döyüb məcbur boynuna qoymaq olur. Yəni ki, ad verməlisən məcbur. Bütün proseslərin kökündə bu deyilir. Yəni, fakt yəni ki, işgəncə verən şəxslər özləri ilə xəyanət edən şəxslər olublar. Bir mənalı olayını birbaşa olmasa da, yəni bir mənalı dolayı yoluna. Bu işgəncəyə məruz qalan şəxslərin çoxu da, demək 99% olub günahsız insanlar, döyüşən insanlar. Orada 1% bəli, 1% insan olub ki, onlar doğrudan da vətənə xəyanət ediblər. Yəni, siz o versiyanı yaxın buraxırsınız ki, həbs olunanların bəli. Arasında hər halda casuslar olub, elədir mi? Olub, çünki nəyə görə, Qənimət bəy, onlar bir-iki, o həmin o, olub ki, maskalansın bu söhbət. Təbii ki, onlar biliblər ki, onlar yəni bizdən heç deyən ki, belə təcrübəsiz şəxs, onlar biliblər ki, bu işin yəni üstü atılacaq, bu iş böyüyəcək. 10 nəfər insan ölübsə, işgəncə vaxtı, bu belə qala bilməz. Onlar təbii ki, bunu bilirdilər. İndi ortaya 2-ci Qarabağ müharibəsi girdi, yəni bir bazı bu söhbətdə, yəni ki, yəni çox, yəni necə deyək, çatmadı pik nöqtəyə. Müharibə yəni ki, bir növ bunun qarşısını aldı, belə deyək, bunu maladı. Yəni bu söhbətin üstün. Amma təbii ki, onlar da bilirdilər ki, burada 10 nəfər insan ölübsə, bu iş belə qalmayacaq.
Həmin vaxtı bu iş açıqlandı. Sabah axı bulan ailələri var. Hələ mən zərər görənləri demirəm. Yəni minlərlə hərbiçilər var ki, onlar zərər görüblər. Yəni biri döyülüb, biri söyülüb, təhqirlərə, işgəncələrə məruz qalıblar. Olayın təsini təbii ki, təbii ki, doğrudan da həmin aprel döyüşlərində xəyanət edən insanlar olub. Lakin elə bir ki, 10 nəfərdən 9-u günahsız olub. Amma hamısına eyni işgəncə verilib. Və bu cür də ölkə başçısına məruz olmuş, təmizləndi filan, hər şəhərdən qaldırıldı. Yəni növbəti deyək ki, hücum planı orada hazırdır. Yəni bu cür məlumat verilib. Yəni məndə olan versiya bu cürdür. Yəni bu da mən təbii ki özümdən deyə bilmərəm. Yəni mənim bir təxəyyülüm imkan verməsi mən özümdən bunu uyduya bilim. Təbii ki bu da mənə yəni ki Bey, müəyyən bu məsələ də mənə bir qədər niyə inandırıcı gəlmir açığı. Buyurun, ola bilər. Niyəsin deyim. Çünki bu proseslərdə çoxlu sayda adamların verdiyi ifadələrə, danışıqlara görə ifadə yox. İfadə verilir nə də belə lap terminlərlə desək də istintaqa. Amma mətbuata danışdıqlarına əsasən belə nəticə çıxır ki, bütün prosesdə Hikmət Həsənov çox fəal iştirak eləyib. O bir mənalıdır bəlkə. İstintaq bir mənalıdır. Və sorğu. Hikmət Həsənov həmin korpusun komandiridir, elədirmi? Bəli. Korpus komandiri axı bilməlidir. Bunun korpus komandiri belə deyək ki, bu çoban deyil ki, qoyun otarmır. Bu canlı insanlarla işləyir və üstəlik olduqca dəqiq müəyyənləşdirilmiş iyerarxiya sistemi üzrə, hərbi sistem bəli. Üzrə bir daha təkrar eləyək. Hər bir mərhələnin Azərbaycanda da onluq sistemdir mi? Onbaşı, yüzbaşı falan belədir də məncə. Təxminən eyni sistemdir. Yəni Türk ordusunda eyni sistemdir. Hə, o Türk ordusu. Məsələn mən belə deyim, Sovet sisteminə eynidir qənim bətbə. Tağım komandiri belə komandir. Elə ruslar da oradan götürüblər Qızıl Ordadan. MT-nin zamanında bizim eradan əvvəl yaratdığı sistemdir. Onluq sistem. Yəni hər 10 nəfərin bir sorumlusu var. Bu yalnız sorumluluq deyil ki, həm də tanıyır, 10 nəfəri tanımaq çətin deyil ki, 10 nəfərlə bir il yarım bir yerdə olursa. Hətta ben gəlir ondan da az, 7-8 nəfər, 6 nəfər, onun siz maksimum biraz çox deyirsiniz. Hə, ədinin maksimumu 10-dur. Demək ki, korpus komandirində çox, həm də kəşfiyyatı falan da var. Daxili təhlükəsizlik zad məsələlərinə baxanlar da var. Çox dəqiq axı bilgilər olmalıdır ki, bir balaca indi inventarizasiya aparırsan, araşdırma aparırsan, bilirsən kim xaindir və yaxud kim istisna olunur. Bu halda axı adamları döyüb onların boynuna qoymaqla ki, sən boynuma al ki, mən xainəm. Bu istintaq deyil axı, bu hansısa plan doldurmaqdır. Bu 100% daha yuxarıdan verilmiş bir plan göstərişinin icrasıdır. Mən bu baxımdan deyirəm ki, burada anlaşılmazlıq odur. Hətta bir nəfər casus varsa belə, bunu mülki həyatda müəyyənləşdirmək çox çətindir. Orduda amma müəyyənləşdirmək asandır, daha asandır. Ordu şəffafdır o baxım. Nə qədər qapalı olsa cəmiyyət üçün. Öz daxilində şəffafdır, hamı bir-birini tanıyır. Hamının bir-birini tanımaq borcu var, mükəlləfiyyəti var. Ki tanısın, onbaşı var, yüzbaşı var, nə bilim mən. Hələ onbaşı ilə yüzbaşının arasında da sovet vaxtı bölmə deyirlər, indi vzvod deyirlər, indi bölmə deyirlər yəqin ki. Tağım, bölük, manqa. Hə, nəsə də elə mərtəbə-mərtəbə bir şeylər var. Orada olmalıdır, amma birdən-birə tutaq ki, 2007-ci ildə biri 20 nəfər tutuldu, sonra 5-6 nəfər də 2009-2014 olan o vaxtlar yadıma gəlir. Zaman-zaman çox olub belə hadisələr Qənimət bəy. Zaman-zaman çox olub. Yəni, amma bu boyutda geniş olmuyub. 20 nəfər, 30 nəfər, nə bilim 15 nəfər. Olayın sayı az olduğuna görə, yəni heç kimdə əhəmiyyət vermir. Yəni, belə ciddi rezonans doğurmuyub. Və siz Erməniyə işləyən diri, real, yəni gerçək, diri çəkisi üstündə olan bir Azərbaycan hərbçisi görmüsünüz mü? Qəti yəni. O yəni ki, görmək yəni, mümkün də deyil. Çünki necə, əgər məsələn tutaq ki, bu adam... Yox, yəni sən, hansı baxımdan da tutaq ki, birini tutublar aha. Casusluq ittihamı ilə və siz baxırsınız ki, mən bu adamı tanıyırdım. Bu adamla haradasa bir yolumuz kəsişmişdi, görmüşdüm. Tərtər söhbətləri zamanı siz yəqin ki, ümumiyyətlə, vacib deyil tərtər söhbətləri. Ümumiyyətlə, yəni belə, bəli, mən məsələn, özümün məsələn, dostlarımla, məsələn, mənlə oxuyan, təhsil alan bir zabitlərin, həmin istiqamətdə olan zabitlər, çəbəkədə, ikinci, yəni birinci ordu korpusunda olan zabitlərdir. Mən həmin vaxt üçüncü ordu korpusundaydım. Yəni biz tamamilə başqa bir istiqamətdəydik. Həmin zabitlər həbs olunduğunu eşitmişdim. Hətta onlara barədə mən yəni, aylarla məlumat əldə edirdim. Telefon, zəng edirdim, telefon sönülüydü. Amma onların sonradan 99%-nə hamısı yəni bəraət, yəni necə bəraət aldı? Ümumiyyətlə yəni ki, günahsız kimi yəni ki, bunlar yerdə xidmət orduya qayıtdılar, xidmətlərini davam etdirdilər. Lakin yenə deyirəm, burada məqamından ibarət ki, gəlmək. O siz bir yaxşı düzgün vurğuluyorsunuz. Təbii ki, həmin söhbətlər baş veribsə, həmin taxçı, lap taxçı korpus komandirinə belə məlumat gəlib ki, belə bir şəbəkə var da. Məsələn, bunlar düşmənə işləyirlər.
Bunun üçün hərbi prokurorluq var da qənimət. Birinci hərbi prokurorluq gəlməlidir. Necə o ki, hərbi prokurorluq bir nəfərin burnu qaynayan kimi gəlir zabitdən 10.000-15.000 manat pul alıb aparır. Bu cür hadisə yaxın durmur. Hərbi prokurorluq xüsusi idarə də var da, yox, xüsusi idarə də elə bir şey var. Onlar bəli, bəli, xüsusi şöbələr. Onlar DETX-ın xüsusi şöbələridir. Hər bir hərbi hissədə onların bir nümayəndəsi olur. Əvvəl hərbi bəli. Kəşfiyyat ayrı idi, sonra birləşdirdilər DETX-ı. Onlar Sovet dövründə asabat deyirdilər, amma indi adı dəyişib xüsusi şöbədir. Yəni hərbi hərbi hissədə DETX-ın bir nümayəndəsi olur. Hərbi prokurorluq demişkən, hərbi prokurorluğa bir zərurət varmı? Yəni ölkədə bir mülki prokurorluq var. Yəni prokurorluq var da ölkədə. Bunlar apara bilməzmi hərbi? Xeyr. Heç bir zərrət yoxdur bəli. Hərbi prokurorluğun bugün işi orduda zabitlərdən pul almaqdan başqa bir şey deyil. Tamamilə yanlış bir şey. Hərbi prokurorluq bugünlərim orduda elə ən çox korrupsiya bulaşan, ən çox rəkələnən qurumlardan biridir. Yəni gəl pul alıb gedirlər ya. Bəli, zabitlərin yəni indirə şeylər var, təbii ki pul ala bilməzlər. İndi bu hər şeyin bir həddi var da, yəni belə deyək ki, onlar da bilir, ala bildikləri yolları bilirlər də adamlar amma. Bəli, üsulların bilirlər. Hərbi prokurorluğun heç bir şeyə xeyri yoxdur. Elə bundan sonra bu ləğv olub, elə mülki prokurorluq olsa, İndi güya ki deyirlər ki, elə şeylər var ki, hərbi sillərdir. Yəni, onların yanı ki, hərbi məhkəmə var, hərbi prokurorluq baxmalıdır. İndi bu addan istifadə edirlər. Bey, Azərbaycanda istənilən, bir gözün sıravi bir cəhbət üçün tutdurlar, məhkəməsini qapalı edirlər ki, dövlə sirridir. Siz demişsən, hətta məhkəmə olsa belə, onsuz da adi prokurorluqda, elementar məsələn belə şeylər, qapalı məhkəmələr var. Lap tutaq ki, bu hərbi sildirsə, bu ittiham olunursa, xüsusi qaydada məhkəmə verir. Qapalı məhkəmə keçirilən, gəlb hərbi məhkəmənin eyni şey olacaq. Yəni, nə fərqi var ki? Çünki orada oturan hakim, hərbi hakim deyə hərbin daha yaxşı bilir o işlərdən. Eyni prosesdə bu, bir dənə ölkədə məcəllə var, hamı ona uyğun hərəkət edir. Bu cinayət məcəlləsidir. Burada göstərilir ki, 13-cü fəsildə hərbi əleyhinə olan cinayətlər. Bunu hamı bilir də, bunu hakimlər bilirlər, prokurorlar da bilirlər. Bir mühüm məsələndə mən bu Polad Həşimovun anasının çıxışından götürdüyüm bir qəribə motiv var. Mən açığı çatmır, bilmirəm, bunun bir izahı var yoxsa yox. Çalışaram izah. Polad Həşimovun dəfn mərasimində, sonra bunun şəhid olduğu zamandan indiyə qədər ki müddətdə bir generaldan söhbət gedir. Müdafiə Nazirinin özünün, Müdafiə Nazirliyinin rəhbərliyinə daxil olan adamların iştirak etməməsi, gəlib getməməsi, bir hərdən bir alo Azərbaycan ordusu nə qədər general şəhid olub ki, bircə nəfərdir də. Bunu niyə belədir? Bunların bir kompleksi mi var, yoxsa bunun ölüsünə də mi qısqanırlar, yoxsa sadəcə olaraq sıradan məsuliyyətsizlik demi? Bunun bir dənə adı var, mən sizə deyim. Bunun bir dənə kompleksumları var, hətki qənimət. Bunun tam səmimi qorxmadan demək lazımdır. Çəkinmək lazımdır bu işdə. Bu insanın anası Qəhrəman bir Azərbaycan qadınıdır. Qəhrəman Azərbaycan qadınıdır. Heç kimin diqqətinə hərəkət eləmir. Bunun bir dənə adı budur. Yəni bu insan qəhrəman bir anadır, qəhrəman bir qadındır, qadındır. Ona heç bir kənardan yəni ki, deyirlər ki, bunu belədir. Mən biraz qapağa deyirəm. Bunu belədir. Bir deyir. Az düşük söhbətlər də var ki, güya onu öyrədi bilər, belə danışır. Kimlərsə bunu öyrədir. Tamamilə da zəfən fikirlər. O yaşda dünya görmüş bir xanımı, latdan kimsə gəlib desə ki, hətta bu iş belədir. Onu kim öyrədə bilər ki? O insan öz səmimi fikirlərini deyirsə, o demək kimsə ona qıraqdan kənar müdaxilə eləyir. Kiminlə, məsələn, bu günlərim işində qalıb ki, məsələn, dalımçıda, gelsin, məsələn, həmin xanımdan məsələn xahiş eləsin ki, filan adı verir. Axı qadın onu eləməz. O qadın onu eləyən qadın olsa elə, elə başqa şeylər eləyər. Deyirəm, mən indi açıqlamaq istəmirəm burada. Məsələn, siyasiləşdirmək istəmirəm. Elə onları deyib belə birinci eləyərdi. Elə siz dediniz o zəng olmamağın səbəbi də odur. Yəni, təbii ki, generallar göstəriş gəlib ki, öz iradəsi olan adam olduğuna bəli, görə buna fikir verir. Dəmir iradəli qadındır bu qadın. Fakt görür. Bu yəni ki, sistemə ehtiyac yoxdur. Yəni, bu xanım gedib Türkiyədə Əsuzadənin məzarını ziyarət edir. Bu da xoşlarına gəlmir, məsələn. Bəli, əlbəttə, konkret bunun açıq demək lazımdır, bunun bir mənalı demək lazımdır. Mən sizə bir dənə adi başıma gəlmiş əhvalat danışım. Mən hərbiçi olarkən döyüş postuna xidmət edirdim. Orada Əbülfəz Elçibəyin şəkli var idi. Belə bir şəkil, balaca. Onu açıq özüm balaca edəm ki, görməsinlər, mənə problem yaratmasınlar da. Yəni, necə problem yarada bilirlər? Şəkli əlindən alacaqlar. Onu bir dəfə zabit görmüşdü, bu barədə mərcə eləmişdi hərbi istiq komandirinə ki, belə bir zabit var, nə bilim, müxalifətçidir, cəhbəsidir, şəkilin qoyub Elçi bəyin. Cəhbəsidir ki? Xeyr, adındır. Hərdə müxalifətçi olduğunuzda cəhbəsidir. Rəsmi savası, ikisindən birini deyirlər, başqa
durup AK Parti yani üzvü demeli deyirlər ki. Yani birinci ağla gələn budur da. Cəhbəsiz ya da müsahibatsız deyirlər. Təsəvvür edin ki, bəy, Polat Həşmi həmin vaxtı polkovnik idi. Ordu korpusunun gələcək rəisi idi. Şəmkir ordu korpusunun gələcək rəisi. Sərbis komandiri mən Polat Həşmi olub məhvəcər edir ki, bu zabiti biz posta qaldırırıq. Orada Şəkinin qor elçi bəyində. Biraz düzgün deyordu. Ordunun siyasiyyatına uyğun deyil. O yan bir yanda. O da güldü. Dedi işidin bayrağını qoyma cinanı posta. Qalan hansı bayrağı qoysan qoy. Qalq xidmətini elə. Yani budur bir insan olub bu insan. Bunun da anası budur insandır. Hə, Polat Həşimova demişdilər mi o söhbəti bir zamanda? Bəli, şəxsən mənə qəbul eləmişdi. Tovuzda insanlar bir üst olanda. Demişdi, nəyə görə bu zabit posta qalxmır? Nədir bunun problemi? Niyə xidmət eləmir? Dedi ki, biz posta qalxmaq istəyir. Sadəcə bunun belə problemi var. Biraz da hərbi komandiri üstünə qoymuşdu. Biraz belə qırağın bucağın bəzəmişdi. Orada demişdi ki, yani sadəcə gülmüşdü ya insan. Həbi ki, durub indi mənim müdafiə edə bilməz. Demişdi ki, qalx bir dənə işidin bayrağını qoyma posta. Qala hansı bayrağı qoysan qoy. Ən əsası xidmət elə. Düzgün, bu, həmin mövqeyi düzgün qoru. Şərəflə, vicdanla qoru. Mənə o vacibdir daha doğrusu. Deyir, sizə verirəm, qoy Şəkin deyilsin bəyin. Şəxsən mən sənə deyirəm. Amma düzgün vicdanla xidmət edir o posta. O postu qoru. Düşmən postu ələ keçirə bilməsin. Bu şəxsən mənim başıma gələn bir əhvalat idi həmin vaxt Qənimət bəy. İndi bu insanın anası bu cür qadındır. Görürsünüz bütün hamı, yəni bütün səmimi insanlar hamısı deyirlər ki, bu qadını biz Qeyrəddinin qarşısında baş əyirik. Bunu elə bir yer demirlər ki. Siz görün bir dənə hakimiyyət meyilli bir insan deyərmi ki, biz bu qadını Qeyrəddinin qarşısında baş əyirik. Nə, indi mən bugün bəzi statuslara baxıram. Təbii ki, bugün gündəm həmin müsahibədir. Siz yəqin edə bilirsiniz. İndi bəziləri paylaşırlar ki, Qənimət bəy. İndi xanımı tənqid edə bilmirlər. Təbii ki, onların hünəri çatmaz birbaşa tənqid eləməyə xanımı. İctimaiyyət deyilən bir şey var. Həmin insanlar yəni ki, ictimaiyyət paramparça edirlər, ən azından Facebookda. Deyirlər ki, xanımı kimsə öyrədib, kimsə yönləndirib. Bu necə ola bilər? Baxı, bu qeyri-müəyyən bir fikirdir axı bu. Necə, bu insan öz fikirlərini deyir. Bu barədə, özə bu insan, yəni ki, elə bir insan deyil də, bu boyda insan anasıdır. Ölkə tarixində iki dənə general şəhid olub. Biri Polat Həşimovdur, bir də ki, Həzi Aslanov olub mən bilən. Dobislər söhbət ki, döyüş şəraitində, söhbət ki, hərbi şəraitdə. Bəlkə də yalanlara meydan. Yəni, Azərbaycan ordusunda bular... indi Həzi Aslanov falan onlar nə idi? Hətta onu da yəni ki, müdafiə, onu da paytaxt belə, iki nəfərdir. O hələ sovet ordusu. Yəni, müstəqil orduda üç generaldır ki, döyüş şəraitində birbaşa şəhid olub bu adam. Bunun anası artıq bizim yəni ki, ölkə üçün bir kult olmalıdır, bir dəyər olmalıdır. Əsıl dəyər bu xanım olmalıdır. Bu xanım bugün deyirsə belədir, bunu dərhal araşdırılmalıdır baş prokurorluq. Xanımın özündən bir izahat almalıdırlar ki, siz bu sözü demirsiniz də, bunu nəyə əsaslanırsınız? Yəqin ki, xanım deyəcək ki, əsas gətirəcək də, hansı əsas, heç kim durduğu yerdə, yaxşı, nə deyəmir ki, məsələn, tutaq günahkarı, nə bilim, başqa bir adamdır, nə deyəmir ki, xanlar Vəliyevdir. Yəni, insan faktoru, yəni bir söz deyirsə, yenə deyirəm ki, Kərim Vəliyevdir mənim xüsusi bir, Kərim Vəliyevdir 18-ci də prezident seçkilərində, bəy, mən həmin vaxt zabit idim. Gəncədə ensari hərbisidədim. Seçkiyə mən girmədim. İmtihan edim seçkiyə iştirak eləməkdən. Yəni, dedim, mən səs vermək hüququmdan istifadə edirəm. Səs vermirəm, yetişim mən. Təbii ki, biraz bir qərəz filan yarandı. Mənə qarşı biraz belə çox böyük qarın kampaniya başladı. Axırda məni, həmin vaxt Kərim Vəliyev bu dəfə nazirin müavini idi. Mən Kərim Vəliyevlə görüşdürdülər. Dedim, canab general, mənə təzyiqlər olmur. Səbəb budur, mən sizə açıq aydın deyirəm. Mən səs verməmişəm Ali Baş Komandana da. Ona görə mənə təzyiq edirlər. Deyirəm, mənim hüququm da bu. Konstitusiya hüququm, mən səs verməkdə iştirak eləmək istəmirəm. O mənə qayıtdı, dedi ki, sən çox pis nümunə olmuşsan. Digər insanlar səs verməməklə. yəni, bu insanı mən tərəfimə saxlamıram. Sadəcə, indi bunun adını deyibsə, bu anamız bizim. Nəsə yenə deyirəm, bir şey bilir ki, deyir. Bu araşdırılmalıdır, bu elə bir məsələ deyil ki, bunu insan Əsəd Bəkir deyir. Əgər bu qadının qərəzi olsaydı, elə Polat Həşimov şəhid olan günü səhəri deyərdi də bunu. Bir ay, iki ay sonra deyərdi. Və yaxud da bu xanıma kimsə ola bilsin, hansısa sən Polat Həşimov yaxın bir insan bu xanıma informasiya verir. Burada yəni ki, en qədər informasiya olmasa belə, adam fikirləşər ki, indi dedik də, yəni, Azərbaycan ordusunun bir şəhid generalı var, ordunun rəhbərliyi bu şəhidlə maraqlanmır. Bunun dəfninə bugün gördən odur bə. Xatirəsinə heç bir qatqısı yoxdur. İnsan da fikirləşə bilər ki, normalda, hələ mən ən yaxşı variant deyirəm, fikirləşə bilər ki, deməli, bunların nəsə kompleksi var, deməli, bunlar nəsə özlərin xəcalətli sayırlar, deməli, bunların hansısa günahı var bu məsələlərdə, elə deyə bilər,
Başqa hansı səbəblər var indi biz bilmirik əlbəttə. Biz sadəcə olaraq bu Səbəblər qənaət verdi. Mən dedim sizə də, məncə də ondan böyük səbəb yoxdur. Mən bir yaxşı sağladım səbəbdən sizə. Çünki bu elə şeylər var ki, onun aksioma, ispatı ehtiyacı yoxdur. Yəni fakt hər şey göz qabağında görünür də. O xanıma münasibət də görünür. O xanıma yəni ki, cəmiyyətin münasibəti də görünür. O, məlum məsələdir bəy. Doğru. Təşəkkürlər Elvin bəy, çox sağ olun. Çox maraqlı bir söhbət üçün izləyicilərimizə də təşəkkür edirəm və izləyicilərə bir sabahkı söhbətin bir anonsunu da çatdırmaq istəyirəm ki, sabah bu arada mütləq danışacağıq, həftənin həm də birinci gündür. Tofiq bəylə çıxacağıq, Yaqublu ilə. Məndə olan məlumata görə Azərbaycan hökuməti Tofiq Yaqubluya qarşı bir təxribat planlaşdırır. Təxminən Oqtay Gülalıyevin başına gətirilmiş oyuna bənzər ssenariyə əsasən bir sui qəsd ehtimalı var Tofiq Yaqubluya qarşı, amma bunu sabah danışacağıq dəyərli izləyicilər. Və Elvin bəy bir daha çox sağ olun, salamat qalın. Siz sağ olun Qənimət bəy, siz sağ olun. Mən də fürsətdən istifadə edib, yəni bir daha sizə öz dərin minnətdarlığımı bildirirəm. Zaman-zaman yəni ki, bu cür mövzulara toxunursunuz, çox sağ olun, yəni var olun. Yəni sizin kimi insanlar bu cür mövzulara qabardırlar. Əslində cəmiyyət dilə sizin bu televiziya kanalından yəni ki, bu cür mövzulara baxır. Yəni cəmiyyət də bir istəyir, bir hərəkətə keçir. Cəmiyyət də artıq nəyin düz, nəyin yanlış olduğunu bilir. Yəni bu barədə sizin yəni ki, təşəkkürlər bəy. Əvəz edilməzdir. Çox sağ olun. Təşəkkürlər, çox sağ olun, sağ olun.